Salam dəyərli dostlar, hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz. Oktay bəy, Bilal bəy, siz də xoş gördük. Murtuzəli bəy də gəlir, Telman bəy də buradadır. Biraz Telman bəydə işıqlar söndü deyə qaranlıqdır. Hər halda telefondan istifadə edir, amma qaranlıqdır. Bir də Naxçıvandan dostlar qatılacaqlar. Çox belə deməli dostlar, Naxçıvandan bir xəbər almışıq indi. Bizim millət vəkilimiz Nurəddin Bayramovun nəvəsi doğulubdur. Doğulandan sonra uşağı evə gətiriblər, görürlər uşağın başında tikiş var. Uşaq doğulub, təzə doğulub uşaq, başında tikiş var. İndi onunla bağlı Nurəddin bəy də dinləyəcəyik. Dəyərli Nurəddin bəy gəlsin. Və bu bizim Telman bəy, bu da Murtuzəli bəy. Çox xoş gəldiniz Murtuzəli bəy. İndi yaxşıdır. İndi yaxşıdır. Çox sağ olun. Hər şey qaydasındadır. Deməli, dəyərli izləyicilərimiz Bilal bəy Şirinov, millət vəkili namizəd Balakəndəndir. Ondan sonra Telman bəy Ələkbərsoy, millət vəkili namizəd Gədəbəydəndir. Murtuzəli bəy də Zaqataladan, elə Murtuzəli bəy? Bəli. Çox gözəl. Başqa dostlar kim qatılsa, buyursunlar, qatılsınlar, qoşulsunlar. Deməli, millət vəkili namizədlər. Biz Nurəddin bəy də bizim millət vəkilimizdir, o da gəldi və Oktay bəy də millət vəkilimizdir, Azərbaycan Xalq Parlamentinin millət vəkili. Nurəddin bəy Naxçıvandan qatılır. Nurəddin bəyin nəvəsi ilə bağlı, yeni nəvəsi doğulub. O gün onu təbrik elədik ki, nəvəniz doğulub. Allah necə deyərlər, can sağlığı versin valideynlərinə, özünə, xalqımız üçün gözəl övlad yetişsin, gözəl övlad böyüsün. Amma bu günlər xəbər aldı ki, həmən nəvənin başında səndəmə tikiş var imiş. Deməli, uşağı bələkdən açıblar, Nurəddin bəy özü yəqin danışacaq. Səriyə xanıma da göndərmişəm. Linki istəsə Səriyə xanım da gəlib o xanım onlar daha gözəl izah edə bilərlər, istəsə o da qoşula bilər. Və təsəvvür elə, uşaq doğuş üçün, ana doğuş üçün xəstəxanaya gedir. Təbii, doğuşun da müxtəlif formaları var. Onlardan bir də keysəriyyə formasıdır. Qeysəriyyə deyirlər, keysəriyyə deyirlər, keyser deyirlər. Hər bir ölkədə bir başqa bir adı var onun. Amma gələndən sonra görürlər uşağın başında tikiş var. Çox maraqlı şeydir. Bunu nə məsələdir, onu da Nurəddin bəydən soruşaq. Görək Nurəddin bəy bizə izah eləsin. Digər dostlarımız da gələnə qədər Nurəddin bəydən soruşaq bunu. Nurəddin bəy, buyurun, eşidirik sizi. Nə baş verib, nə olub, nə vaxt baş verib bu? Buyurun. Salam Teymur bəy, sizi, Oktay bəyi, millət vəkili namizədləri salamlayıram. Bizə qulaq asan bütün tamaşaçıları, Azərbaycandan kənarda olan insanların hamısını salamlayıram. Naxçıvanda səhiyyə, Teymur bəy, çox biabırçı bir vəziyyətdədir. Ona görə biabırçı bir vəziyyətdədir ki, ayın 24-də mənim nəvəm dünyaya gəlib. Bunu siz dediyimiz kimi keysəriyyə əməliyyatı ilə eləyiblər, uşağı götürüblər. Bu Qarabağ döyüşlərində, Qarabağ müharibəsində necə ki ermənilər, mən bizə qulaq asan bütün xanımlardan üzr istəyirəm, hamilə qadınların qarnını kəsib övladlarını çıxardırdılarsa, bunlar da bu erməni elədiyi metod eləyirlər. Siz təsəvvür eləyin, bu normal doğuş deyil ki, buna nəsə olsun, o bəzən ağır doğuş olanda uşaq zədələnə bilər, müəyyən şeylər. Bu keysəriyyə əməliyyatı elə bir şeydir ki, bu kəsilib uşaq oradan sərbəst götürülür. Siz təsəvvür eləyin, baytar texniki bu hərəkəti eləməz, bu həkimlər bunu eləyir. Təsəvvür eləyirsiniz, ananın qarnında uşağın başını kəsirlər. Və biz uşağı çıxardıb aparırıq, bizim xəbərimiz olmur. Pulu almağa ala bilirlər. Məsələn, 200 manat əslində pul verməməliyik. Ana özü müəllimədir, müəllimə işləyir, bunun özünün icbari sığortası var, yaşayış yerindən və müəyyən sənədlərin hamısı təqdim olunub ora. Yaxşı, bu 200 manatı almışsan, bu 200 manat sənin gölümə girsin. O, nə bilim, qapıda şirinlik, filan, beşmənkan, nə bilim, nə, bunlar o yana. Orada Günel adında bir adam da Abdiyeva, Günel Abdiyeva. Siz təsəvvür eləyin, Naxçıvanın Səhiyyə Naziri nədir? Samik Sadiqov. Bu adam ona söz deyə bilmir. Mən dəqiq bilmirəm. Məndə olan məlumata görə o Tural Səfərov var Naxçıvanda, Qaçaq Qapısı qəzetinin redaktoru olub. İndi özünün studiyası var Bakıda. O paylaşır. Oradan deyir ki, siz təsəvvür eləyin, Naxçıvanın səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli iclas çağırır.
bu Günel xanımın yanında Samik Sadiqovu təhqir eləyir. Təsəvvür eləyirsiniz bu nə deməkdir? Bu nəyə sökənir, bunu hardan deyirlər, mən bilmirəm. Mən indi televiziyada baxmışam ona, verilişə, onu oradan eşitmişəm. Bu səhiyyə bu cür ola bilməz. Teymur bəy, siz inanın ki, bəlkə Bakı şəhərində o xüsusi tibb aparatlar ki var, onlar Bakıda olmayan tibb aparatları Naxçıvanda var. Həmi doğum mərkəzində, indi onun adını dəyişmədən nə qoyublar adını bilmirəm. Ora doğum mərkəzi idi əvvəlcə, Muxtar Respublika üzrə. Həm də Naxçıvanda bu diaqnostika mərkəzi ki var, orada olan aparatlar inanın bəlkə, məsələn, dünyanın elə dövlətləri var ki, orada o aparatlar yoxdur. O qiyməti alıb gətiriblər. Siz təsəvvür eləyin, bu adam bunu, demək Gülnarə Hümbətova adında bir həkimdir burada, bir də Pərvin adında bir adamdır. O Pərvin bu əməliyyata girir, dediklərinə görə bu Pərvin əməliyyatı burada o dəlləklik başında dəlləklik örgəndiyi, o məsələni bilirsiniz də, yəqin Teymur bəy. O gəlib dəlləkliyi mənim nəvəmin başında örgənir. Siz təsəvvür eləyin, eləmirsən, yaxşı eləmirsən, imkanın çatır eləmirsən, bunu siz eləyirsiniz da. Bir bu deyil ki, bu son 2 həftədə Naxçıvanda doğumda 2 uşaq ölüb. Təsəvvür eləyirsiniz. Bunu eləmirsiniz. Niyə valideynə bildirmirsiniz? Deməli, normalda mən onu icazə verin, göstərim Nurəddin bəy. Deməli, baxın, dostlar, mən düzdür, YouTube icazə verir belə şeylər, amma mən göstərəcəm bunu. Baxın, mən özümü bir əsas şey... Onu mən atmışam sizə, onu siz göstərə bilərsiniz. Teymur bəy, Nurəddin bəyin o xalq deputatını dəyişin. Millət vəkilini. Dəyişərəm. Pambıq qoyublar, təmiz bağlayıblar. Təzə doğulan uşağa baxın. Mənim uşağın başında niyə yara olmalıdır, niyə tikiş olmalıdır? Budur. Yaxından çəkmişəm. Buna görə cavab verəsiniz. Özdə hamınız. Zərarlar kimdirsə, uşağın başında niyə yara olmalıdır? Niyə? Kəsiblər, sonra tikiblər. Bəli. Təsəvvürlərin ana deyir ki, Teymur bəy, ana deyir ki, mən eşidə. Deyir, həkim o birisindən soruşur ki, içərisində pambıq qalmayıb. Hələ bu 14 günlük uşaqdır da, təsəvvür eləyin. Bunun sabah fəsadı nə olacaq? Ola bilsin ki, Allah uzaq eləsin. Bunun bir nitq qabiliyyəti tutular, bunu görmə qabiliyyəti itilər. Nə bilim, beyində bir müəyyən fəsadlar əmələ gətirər. Bu nə deməkdir? Bu nədir? Bu səhiyyə... Naxçıvanda bilirsiniz, idarəçilik o qədər öz həddini aşıb ki, hərə elə bil öz sahəsində orada bir idarəçilikdir. Bizim bəyənmədiyimiz bu Basit Talıbovun vaxtında ən azından bir məsuliyyət var idi, bir insanlara insan kimi yanaşmaq var idi. Bu təzə nümayəndə gələndən hərə özünə Azərbaycan Naxçıvanın Ali Məclisi bir hakimdir. Fuad Nəcəfli bir hakimdir. Naxçıvanın baş naziri nə bilim özünə görə bir hakimdir. Hüquq mühafizə orqanlarının elə nazirləri var ki, onlarla heç kim eşitmir, heç kimi saymırlar. Siz təsəvvürləyin, bu boyda olmaz ki, bu insanları bilərəkdən üsyana sürükləyirlər bunlar. 1 deyil, 5 deyil, 10 deyil. Siz təsəvvür eləyin. Bu uşaq ola, bax bu hadisə ola, niyə valideyn bilməməlidir bunu? Nə deyirlər? Demişsiniz mi özləri? Nə deyir o həkim? Deyirlər burada olmuyor, aparıb yıxmışsınız. Mən başa düşürəm. Yıxılan uşağın başına mən nətər tikiş qoya bilərəm? Ana nətər tikiş qoya bilər? Bu nə biabırçılıqdır, bu nə məntiqdir? Bəs Nurəddin bəy, xəstəxanadan çıxanda uşaq necə baxmamısınız, yoxsa nətər? Ana baxmayıb mı? Adətən bu belə olur da Teymur bəy. O uşaq çıxanda, məsələn, indi oğlan qız Allah nətər deyir, o sağlam övlad versin hər bir ailəyə. O uşaq çıxanda axı valideyn açıb onun orada başına baxır, bədəninə baxır, plan eləyir. Deməli, uşaq evə gələndən bir gün sonra bu yeməkdə ağlayırmış. Sonra zəng vurub həkimdən soruşub ki, buna zond salmamısınız? Deyib, yox salmamı. Deyib, onda zond salmamısınızsa, uşağın ağzından qan nətər gələ bilər? Buyur, qan gəlir ağzından. Təsəvvür eləyin, yemək yeyə bilmir, uşaq qaytarır ağzından qan gəlir. Mən burada Muxtar Respublikanın, Naxçıvan Muxtar Respublikasının baş prokuroru Sənan Paşayevə, hörmətli prokurora müraciət edirəm. Bax, bu faktdır. Mən xahiş edirəm, tələb edirəm. Cinayət işi qaldırılsın, bu fakt araşdırılsın.
Elə biz bununla bağlı danışaq, dəyərli dostlar. Danışaq görək başqa rayonlarda, sizlərin olduğu rayonlarda səhiyyənin vəziyyət nətərdir, o mövlədə vəziyyət nətərdir. Ümumiyyətlə, hər birinizin nəvələriniz, nəticələriniz yəqin ki, doğulurlar. Onlarla bağlı nətərdir? Bax, bugünkü mövzumuzu ona həsr edək. Bizim millət vəkili namizədlərimiz də danışsınlar. Dəyərli Əvəz bəy də gəldi, Murtuzalı bəy buradadır, Telman bəy buradadır, Bilal bəy buradadır. Və danışaq görək nədir bu rayonlarımızda doğrudan da vəziyyət, Azərbaycan səhiyyəsi bu vəziyyətdədirmi? Oktay bəy indi neçə müddət Azərbaycanda yaşamır, biz xaricdəyik, amma görək sizlər nə deyirsiniz bununla bağlı? Elə başlayan Nurəddin bəy, siz də qalın burada, söhbət eləyək, danışaq, getməyin siz də. Danışaq biraz görək bu nə Tamam, daxil? mən buradayım. Teymur bəy sizə verin, mən Telman bəyi buradan salamlayım. Biz Telman bəylə namizəd olmuşuq və mənim nömrəm 21 olub. Mən bütün Gədəb əllərə Telman bəy başda olmaqdan təşəkkür edirəm. Mənə səs verənlərin hər birinə. Mən inanıram ki, bu seçkidə də bizim əzizimiz Telman bəy, o da millət vəkili seçilərdə. İnşallah, inşallah, sağ olun. Biz Telman bəy millət vəkili seçilməni çox istəyirik və əminəm ki, seçicilərimiz də səsimizə səs verəcəklər, Telman bəyə səs verəcəklər. Təbii ki, bu namizədlərin hər biri bizim üçün əzizdir. Hər biri özə xüsusi belə yüksək keyfiyyətə malikdirlər. Amma Telman bəy keçən dəfə də olubdu. Əvəz bəy də keçən dəfə olubdu. Murtuzalı bəy olmayıb. Bilal bəy də məncə keçən dəfə oldu. Namizəd olubdu. Hər biri dəyərlidir. Sadəcə olaraq indi bizim qaydalar belədir ki, namizədliyi verənlərin yarısı seçilməlidir. Ona görə təəssüflə bəzən o hamısı yaxşıdırlar deyə yaxşıların yarısı geridə qalır, yarısı qalır kənarda, yarısı qəbul olunur. İndi bu dəfə də eyb yoxdur. Amma bir şey də var ki, hər dəfə də namizədlərini verə bilərlər. Əminəm ki, bu dəfə yenə dəyərli insanlar seçiləcəklər. O cümlədən Telman bəy, Bilal bəy, Murtuzalı bəy, Əvəz bəy və biz də onların seçilməsi üçün burada çalışırıq. Hər gün deməli bu debatlara aparırıq, söhbətlərə aparırıq, seçki saatında onlar üçün mövzular qoyuruq və izləyicilərimiz də baxsınlar, görsünlər kim daha yaxşı problemləri gündəmə gətirə bilir və həlli yollarını təqdim edir, həlli yollarını bizlərə deyir. Ona görə icazə verilə ilk Telman bəydən başlayaq. Telman bəy, Gədəbəydə səhiyyənin vəziyyəti necədir və Oktay bəy, əvvəl bəlkə sizlə başlayaq, görək siz nə deyirsiniz bu məsələlə bağlı? Amma demək sözüm çoxdur. Bəli, buyurun Oktay bəy. Mənim əziz qardaşlarım, hamınızı qürbətdən salamlayıram. Nurəddin bəydən təbrik edirik, dünyaya nəvəsi gəlib. Amma təəssüf edirik ki, nəvəsinin xəstəxanadan çıxardandan sonra həkimlərin vəhşiliyi nəticəsində və boyunlarına almırlar ki, hansı zərurətdən uşağın başında tikiş yaranıb. Nurəddin bəy özü kifayət qədər yaşlı adamdır, həyat təcrübəsi var. Düz deyir, biz də narahatçılıq keçirik ki, bu ana bətnindən təzə çıxan uşağın başında belə fəsada səbəb nədir və kim qarant verə bilər ki, gələcəkdə Allah eləsin heç bir fəsad olmasın. Yəni bu hamısı Azərbaycan səhiyyəsinin yaratmaz bir səhiyyə sistemi olmasından ibarətdir. Mən özüm Göyçay rayonunda yaşardım. Yaşlı nəsillər yaxşı bilir ki, o vaxtda Qəbələdə RLS deyirlər də, yüksək hertzli maqnit dalğası buraxan Rusların bir, belə deyək də, navigatoru vardı. Bizim Göyçay rayonu uşaq ölümünə görə Azərbaycanda birinci yeri tuturdu. Bunu mənə həkim dostum sirr olaraq demişdi. Yəni, bu günlərim Azərbaycanda rəsmi statistik məlumatlar çox yalandır. Heç birinə inanmaq olmaz. Uşaq ölümlərinin sayı, bu sadəcə olaraq Statistika Komitəsində qeydiyyata alınır, amma bizim müşahidələrimizə görə prezident aparatından verilən əmrlərə əsasən uşaq ölümlərinin sayı gizlədilir. Ən böyük faciə də bilirsiniz nədədir? Teymur bəy, ölkənin böyük bir əhalisi yeni dünyaya gələn uşaqlar talasemiya xəstəliyindən əziyyət çəkirlər. Yəni, bilirsiniz ki, talasemiya xəstəliyinin də müalicəsi yoxdur. Yəni, bunu aradan qaldırmaq, mən məsələn, tibb üzrə ekspert deyiləm, amma bundan ötürü tibb bölümləri doktor olmaq lazım deyil. Nigahdan əvvəl
nicah bağlayan şəxslər tərəfindən analiz götürməklə Respublikanın bütün regionlarında talasimiya mərkəzləri açmaq olar. Heç olmasa ilk baxışda regionlarda. Talasimiya xəstəliyindən aşkar olduqda onların nicahı qadağan edilməli və onlara izah edilməlidir ki, sizin dünyaya gətirəcəyiniz evladlar qüsurlu olacaq və onların çox hissəsi 18 yaşına qədər yaşayır. Bax, sadəcə elementar bir problemi dövlət həll etmir. Bu nə olan şeydir? Milyardlarla tikinti ilə korrupsiya büdcədən yeyilir. Məgər Respublikanın regionlarında talasimiya mərkəzləri açmaq olmaz? Məgər olmaz ki, nicahdan əvvəl nicah bağlayan şəxslərin analizi müəyyən götürüldükdən sonra onlara bildirilsin ki, sizin nicahınız qadağandır. Bu mənada ki, Azərbaycana siz verəcəyiniz gələcəkdə evladlar şikast olacaq. İkincisi, Teymur bəy, Nurəddin bəy dedi, hələ bəlkə də Naxçıvanda indi o aşağı qiymətdir. Baxmayaraq ki, ölkədə belə deyək də, gec də olsa tibbi sığorta əhaliyə, tibbi sığorta haqqında sənədlər verilib, yenə də inanın rüşvətxorluq baş alıb gedir. Bu günlərim Azərbaycanda, Bakıda ən böyük gəlirli sahə doğum evlərindədir. Çünki dünyaya gələn uşağın ata-anasının inanın dərisini soyurlar. İndi Telman bəy dedi 200 manatla, Bakıda inandırım sizə 2000 manat, 3000 manata qədər xərci olur. Rayonlarda da 500-300 manat. Yəni ölkə reysdən çıxıb. Səhiyyənin bu vəziyyətdə olması o bizim bir milli faciəmizdir. Sənin dünyaya gətirdiyin, dünyanın gələcək nəsillər tam sağlam dünyaya gəlmir. Bunlar ölkəyə nə verəcək? Yəni bundan ötürü dövlət olmalıdır, bundan ötürü səhiyyə nəzarət sistemi olmalıdır, ictimai nəzarət sistemi olmalıdır. Lakin bu günlərim, necə deyək, ölkə bir şəxsin bir barmağı ilə idarə edilən normal idarə etmə sistemi məhv edilib və səhiyyəmiz də milli faciəmizdir. Bu qədər mənim əzmim. Təşəkkür edirəm. Təbii, var olun, çox sağ olun. Bununla bağlı dostlarımız görək nə deyəcək, dəyərli namizədlər. Buyurun, Telman bəy, mikrofonu verək sizə. Bir də axşamınız xeyir olsun, hamını salamlayıram və bugün 3-cü çərşənbə, o çərşənbəsidir. Bu münasibətlə də xalqımıza, millətimizə, ölkəmizə xeyirli uğurlu olsun deyirəm. Nurəddin bəy dedi, Oqtay bəy də qeyd edilədi. Mənim, yəni, səhiyyənin o doğum şöbəsindən falanla da indi o qədər, yəni, necə deyirlər, xəbərim yoxdur. Amma ümumiyyətlə, səhiyyənin vəziyyəti ölkədə olduqca bərbad vəziyyətdədir. Bilirsiniz, o aqillərin bir sözü var, deyir ki, sağlam bədəndə sağlam ruh olar. Bu hakimiyyət, həmin bu sağlam bədəni, insanların bu sağlamlığını məhv edir ki, onların o ruhu da sağlam olmasın və bunlara qarşı çıxmasın. Təbii ki, bilirsiniz, indi mənim yəni o səhiyyə şöbəsində yaxın həkimlər var, yəni münasibətimiz yaxşıdır. Amma indi o qədər deyim ki, mən durum onları buradan baltalayım ki, onlar belə filan. Amma ümumiyyətlə münasibətləri bizim rayonda deyərəm ki, yəni insanlara qarşı münasibətləri o qədər də mənfi deyil. Mən müsbət qiymətləndirirəm, amma qaldı ki, rüşvətin başında ölkənin rəhbəri durur da bundan aşağı gedən, təsəvvür edirsiniz, bizim sağlamlığımız ilk səhiyyə şöbəsindən başlayır, sonra məktəbdən məhv olunur. Bilirsiniz, bugün o uşaqların, mənim 2 nəvəm var, məktəbə gedir, təsəvvür edin, uşağın birinin deməli, 2-cü sinifdə oxur, 8 yaşlıdır, qız uşaqdır. Onun mən o gün sumkasını əlimə aldım, dəhşətə gəldim. Yəni sumkanın bəlkə də 8-10 kilo, bəlkə də 12 kilo çəkisi ağırlığı var. İçindəki nə oldu, Telman bəy? Nədir içində o sumkanın? Sumkanın içində nə var? O sumkanın içərisində nə var? O sumkanın içərisində deməli bir fənnin 5 dənə, özü də bu qalın formatda, kağızda çap olunmuş kitabdır, dəftərdir, nərim, əlal vəsaitlərdir. Bunun da hamısını tələb edirlər. Bir gündə 4 saat, 4-5 saati varsa bu uşağı yığır
o sahada 5, 6, 10 bəlkə də kitab doldurur çumkanı. Yani bunların hamısı bu bizim insanlarımızın, vətəndaşlarımızın gələcəyini məhv eləmək üçün tətbiq olunmuş şuurlu surətlər. Ölkənin, üzr istəyirəm də səhiyyədən biraz uzlaşıram, ölkənin təhsil nazirinin deməli, pedagog kimi təhsili yoxdur. Onun tamamilə başqa sahənin bir adamıdır. Emir Əmrullayev. Gətirib qovurlar ora. Bu da özünün yaxın adamlarını, o kitab, yəni dərsliklərin falan hazırlanmasında öz adamlarını qoyublar. Onlar da məxsusi surətdə ölkənin gələcəyini məhv edirlər. O cümləndə səhiyyədə də başqa sahələr, başqa məsələn dostlardan eşitdiklərində var. Əlbəttə qanunsuzluq hər yerdə. İndi bizdə deyim ki, Gədəbəydə bizim də bəlamız bu qızıl şirkəsidir. O necə ki o Qəbələdəki Eriles var idi. İndi bizim də Eriles'in bu qızıl şirkəsidir. Buradakı siyanit turşusudur. O tez buxarlanır, havaya qalxır, açıq havada. Buxarlanır, tez havaya qalxır və təbii ki, onun məhv olması da yəni aldığım, mütəxəssislərin aldığım məlumata görə çox gec məhv olması, yəni o təsirsiz vəziyyətə gəlməsi çox gec baş verir. Təbii ki, biz insanlar olaraq buradan həmin bu vəziyyətdən biz nəfəs alırıq. Bizim deməli, mən o gündə dedim, elə biləcəm məsafəni uzaq dedim. Bizim zavodla aramız 300 metr yoxdur. Bizim yaşadığımız məhəllə, bizim Seyidlər məhəlləsi deyirik. Oranın zavodla 300 metr arası yoxdur. Təsəvvür edin ki, bizim həyətlərimizdə bitən meyvələrimiz ağacın başında porsuyur. Yəni xarab olur. Onun hamısı əvvəllər biz kartol əkirdik, normal. İndi kartolu çiçək vaxtı qapqara yanır, sonra vəziyyət çək, qaz heç nə yox. Yəni bu vəziyyətdir. Heyvanlara necə təsir edir? Heyvanlara da yəqin ki, mən təsir edir. Mən o heyvanlarla, yəni o necə deyərlər, o tərəfdən biraz o qədər o yaxınlığım yox, yəni. Amma yəqin ki, heyvanların, bütün ümumiyyətlə bilirsiniz, o bitkilərə ki, onun qalxan o, havaya qalxan ki, onun o buxarı var, falanı var. Təbii ki, otlaq sahələrlə çökür, heyvanlar da oradan otlayır. Bunun hamısı fəsadlar yaradır. Ölkə bərbad haldadır. Ölkə olduqca bərbad haldadır. Elman bəy, hissə danışar, indi sizə yenə söz verəcəm. Hər məsələləri hissə danışar, başqa məsələlərimiz də var gündəmdə. Bilirsiniz ki, bu Milli Məclisin sədrinə dostluq ordeni veribdi Vladimir Putin. Ona görə ondan da sonra danışacağıq. Yavaş-yavaş bu hissə bir neçə mövzumuz var. Və bir də sərhədlərlə bağlı danışacağıq. Bilal bəyə söz verək. Bilal bəy görək nə deyir səhiyyəmizlə bağlı. Elə Nurəddin bəy qaldırdığı bu məsələnin çox önəmli məsələdir. Bütün sahələrimiz bərbaddır, amma səhiyyədən da, hər dəfə bir sahədən danışaq görək səhiyyəmiz nə cürdür. Buyurun Bilal bəy. Çox sağ olun. Hamını salamlayıram. Allah'tan bu ayda, bu Ramazan ayında mərhəmətli, rəhimli ayda olaraq hamıya Allah'tan rəhim və mərhəmət arzulayıram. Bəli, səhiyyə Azərbaycanın hər yerində eynidir. Mən bunu inkar edə bilmərəm. Ancaq mən həmişə Allah'tan dua eləmişəm ki, Allah məni həkimlərə çalma. Ona görə də indiki həkimlərə, 30 il bundan qabaqki olan həkimlərə inanırdım, indiki həkimlərə inanmıram. Hətta dərmanlarına da inanmıram. Ona görə ki, indi həkimlərin əksəriyyəti, oxuyanların hamısı pullu ataların uşaqlardır, əksəriyyəti. Onlar da pulla oxub qutarıblar, elə praktikası da bizim kimi vətəndaşların üzərində özlərinə praktika keçirlər. Sağlamlıq bizim üçün Allah'tan istemək lazımdır. Mən Allah'tan istəyirəm sağlamlığımı. Bu qərar, mən tip barədə məlumatım bu qədərdir.
Ben Təşəkkür. her bir çıkışımda rəqəmlərlə danışıram. Bu dəfə fikrim, daha doğrusu yenə rəqəmlə asan xidmətdən danışmaq istəyirəm. Ona Bizə də versən. gələcəyik Bilal bəy. Asan xidmətə də gələcəyik. O mövzumuz da var. Narahat olmayın. Qoyun digər dostlar səhiyyə ilə bağlı fikirlərini desinlər. Bu suallarda söhbət edərəm. Təşəkkür edirəm. Murtuzalı bəy eşidək səhiyyə ilə Sağ ol. bağlı. Murtuzalı bəy, mən sizin mikrofonu bağlamışam. Buyurun. Buyurun. Azərbaycanda xalq təsərrüfatının istər istehsal, istər qeyri-istehsal sahələrində bir dənə nümunə gətirəsi bir kurum yoxdur ki, onun işini nümunə kimi göstərəsən. Təhsil nə gündədirsə, səhiyyə ondan da pis gündədir. Məsələn, indi burada iki hakimiyyətlik yaratdılar. Təbibə, indi bilinmir, Səhiyyə Nazirliyinin hüquqi vəzifəsi nədən ibarətdir? Təbibin səlahiyyətləri, hüquqi vəzifəsi nədən ibarətdir? Burada yekunda nə nəticə var? Həkimlərlə insanları üz-üzə qoyublar. Və Zaqatala səhiyyəsində çox bacarıqlı, perspektivli həkimlər var. Özü çox böyük əksəriyyəti gənclərdir. El arasında, xalq arasında onların gözəl hörmətləri var. Həm xanımlar var, bunların arasında həm bəylər var. Zaqatala rayon mərkəzi xəstəxanasında, diaqnostika mərkəzində, ondan sonra bir sıra xüsusi müalicə obyektləri var, müəssisələri var Zaqatalada. Bunlar 4-5-dən artıqdır. Digər müalicə mərkəzləri var. Lakin bayaq Ağsaqqalın qeyd etdiyi kimi orada bugün səhiyyədə elə aparatlar var ki, həkim onu tibb universitetində görüb. Ancaq burada görüb o ne üçün onlar istifadə edə bilmirlər. Fakt olarak. Ona göre bir müessesəni yaradanda ona bir filial mı, yardımcı mı, sex mi açmaq istəyəndə, yardımcı bir obyekt mi açmaq istəyəndə, yardımcı bir təşkilat mı yaratmaq istəyəndə, əlavə köməkçi bir təşkilat, onun mütəxəssislər rəy yazırlar və rəyini əsaslandırırlar. Mən anlaya bilmirəm ki, məsələn, Səhiyyə Nazirliyidir bu rəy yazan, yoxsa prezident administrasiyasıdır, nə əsasında nə yazır? Səhiyyə Nazirliyinin səlahiyyətində olan bir müəssisələrə təbibi də qoşur. Yaxşı, onda hani bizim dərmanlarımız, yenə də dərmanlarımızı pulunu alırıq. Yenə də dərmanlar keyfiyyətsizdir. Dərman mafiyasının başında Azərbaycanda kimlər durur? Az qala dünyanın yarısı bilir onu. Dərmanların keyfiyyəti yoxdur. Rusiyadan dərmanları gətiririk. Rusiyadan içirsən 10 gündən elə bir heç bir xəstəliyin yoxdur. Adicə yorulmuş xəmirdir, rəngliyib gətirib verirlər cəmaata. Şəkər xəstənin qabağında deyirəm ki, belə ağbirçək xanımlar deyil, qadınlar. Deyir, aman da ay müəllim elə deməyin, heç olmasa içib təsəlli tapırıq. İnsanlar bugün dərmanları müalicə olunmaq üçün yox, təsəlli tapmaq üçün qəbul edirlər. O cümlədən mən də şəkərdən, qan təzyiqindən əziyyət çəkirəm. Heç bir müalicəsi, heç bir əhəmiyyəti yoxdur. Bəzi internetdən oxuduğum şeyləri həkimin yanında danışıram, həkim də öz-özünə deyir ki, və bu Murtuzalı müəllim nə qədər şey bilir. Amma halbuki tibbdə mənim qandığım bir qrafa da yoxdur, bir bölüm də yoxdur. Yəni, həkim və müəllim ən azı bir gündə 3-4 saat mütaliə eləməlidir. Öz üzərində işləməlidir. Öz üzərində müəllim, həkim var, bacarıqlıdır, qabiliyyətlidir. Lakin xəstəxananın maddi-texniki bazası yoxdur. Qızım müəllimədir, özü də yaxşı müəllimədir, bacarıqlı, hörməti var, kənddə, talada yaşayır, tala kəndində, amma muxaqda işləyir. Xəstələnib, aparmışam nəyə? Qan azlığı müəyyənələr alına, beyninə hava çatışmır, narahatçılıq çəkir, qan analizi veriblər Zaqatalada, 38%. Bakıda mərkəzi xəstəxanada Respublikanskıda yoxlayırlar,
saatlarla yoxlayırlar, neçə saatlarla. Görə 38 deyil, 83'dür. Deyir, üzr istəyirik, saxta halda orada rəzqlər rəqəmləri yəqin düzgün oxumayırlar. Tərsinə qoyulmuş. Belə bu boyda səylenkarlıq 30-83 əvəzdən 38 vesaire. Amma lakin bugün hər yerdə olduğu kimi müəyyən yerlərə də bir pul götürməyə utanan həkimlər qalıbdır. Yerdə qalanda inan Allah, insanlar elə öyrəşirlər, pul verəndə biraz rahat olurlar. Heç olmasa təsəlli tapırlar. Pul verməsə sağalacağına inanmırlar insanlar. O necə ki deyirdik, ictimai, sosial vəziyyətdə insanların tərəfkarlığı niyə ölüb? Bu da bunlardan biridir. İstənilən xəstəni dindir, deyir ki, ona elə gəlir ki, pul verməsə sağalmayacaq. Səhiyyə bu gündər. Mən sizə bir misal gətirim Murtuzəli bəy, biraz da bu məsələlərdən danışaq. O vaxtı Xalq Cəbhəsinin dövründə biz Yasamal rayonundaydıq, Bakı şəhərində. Orada mən rayon arxitektorunun yanında oturmuşdum. Bir nəfər gəlib başını tez-tez şəhər salıb çıxırdı. Böyle də ki, gəldi, arxitektor gəl də, gəl. Deyir ki, yox, yanında adam var. Deyir ki, gəl, öz mülküdür, mənim qardaşımdır, gəl. Nəysə, gəldi, girdi içəri, dedi ki, bu balkon artırmaq üçün qərar istəyir. Bu qərarı hazırlayıb, arxitektor təsdiq etdirib, indi verir buna. Deyir ki, bunun haqq hesabı nə olacaq? Deyir ki, bəs bilirsən da, indi cəhbəçilərdir hakimiyyətdə. Əvvəl Uğur Miralay, Allah can sağlığı, bilmirəm, yatır yəqin, heç çox da uzun müddət, 30 il görüşmürük. Uğur Miralay da onun adı. Dedi ki, bəs cəhbəçilər hakimiyyətdə əvvələ baxma, indi pul zadı yoxdur. Al qərarını, reşeni deyirlər də, al reşeni, get balkonu titir. Dedi, yox, qardaş, bunun haqq hesabı nədir? Dedi, sənə deyirəm, axı, yox da, bu qardaşımız da cəhbəçilərdəndir, mənə göstərir. Görürsən ki, almırıq, belə şey yoxdur. Tulladı reşeni, geri o qərarı gerik dedi, onda balkon mənim başıma oturdu. Mənə lazımdır belə qərar. Millətin psixologiyası o qədər salıblar bu rüşvət məsələsini ki, bax, deyirsiniz o, deyir ki, sağalmayacaq, mən nə olmayacaq? O, pul verməsə, həkimə pul verməsə sağalmayacaq. O qədər psixologiyasını koruyublar insanların bu məsələlərdən ki, insanlar elə bilirlər ki, mütləq onun cibinə o şeyi qoymasa, qayə yolda bunun qabağını kəsən yol polisə pul verməsə maşına avariya düşər. Gedər bir yerə dəyər. Nə bilim mən bazarkoma pul verməsə malını sata bilməyəcək. Nə bilim mən o ticarətdə görürsən ki, o Uçaskovun onun bunun pulu verməsə ticarəti getməyəcək. O qədər insanları belə mənfi şeylər öyrədiblər ki, nəhayətdə gəlir nə çıxır, deyir ki, bəs əgər pul verməsə demək sağalmayacaq bu. Maraqlı məsələ. Xəstəliyə əkirlər. Bəli. İcazə verin, digər dostlarımıza söz verək bunlarla bağlı. Bu səhiyyə məsələsini bitirək. Dəyərli Süleyman bəy, siz də çox xoş gəldiniz. Süleyman bəy də Ağdaşdan qoşulur. Bizim dostumuz, qardaşımız da Milli Müqavimət Hərəkatı üzvlərindən biridir. Əvəz bəyə söz verək. Əvəz bəy də desin sözlərin səhiyyə ilə bağlı, sonra Süleyman bəyə söz verəcəyik. Süleyman bəy hələ namizəd sayı qalır əvvəlki, qoy onu mən düzəldim. Buyurun Əvəz bəy, buyurun. İlk öncə Temur bəy, salamlayıram sizi. Xoş gördük. Namizədləri salamlayıram. Nurəddin bəy salamlayıram, millət vəkilini, Azərbaycan Xalq Parlamentinin millət vəkilini. Əslində, mən bugün bağlı sərhədlər haqqında mövzuya toxunmaq istəyirdim. Onu da danışacağıq. Mövzu səhiyyə haqqında bir iki kəlmə demək olar. Səhiyyə haqqında dəyərli insanlarımız malum hər yerdə eyni vəziyyət. Yəni bizdə də vəziyyət başqa yerlərdən fərqlidir, Ordubad rayonunda. Bizdə demək olar ki, mən bir kətdə yaşayıram, 3000-4000 əhalisi olan bir kətdir. Həkim yoxdur. Məsələn, bu boyda kənd qalıb həmşirələr, yəni medsestralar ümidilər. Həmşirələr resept yazırlar, aptek işçisi resept yazır. Yəni xalq atılıb belə bil ki, Allahın ümidinə. Yəni keyfiyyətsiz dərmanlar hər yerdə olduğu kimi, çox baha qiymətə satılan dərmanlar. Yəni bəlkə də mənim özüm dərman qəbul edirəm, təzyiq dərman. İranda 4 manatdır, məsələn bizdə hesablayanda 20-25 manata gəlir, əgər almaq tapmaq olarsa.
Yəni səhiyyəmiz bu qədər acınacaqlı vəziyyətdədir. Öz başıma gələnlərdən iki hadisə deyim, onunla da söhbətimi yekunlaşdırım səhiyyə haqqında. Bir-iki il bundan əvvəl getmişəm həkim. Bizim Ordubad rayonunun xəstəxanası ümumiyyətlə ərizə yazmaq üçün hər hansı bir sənəd lazım deyə ora gedirlər insanlar. Orada müalicə üçün kimsə getməz ora. Çünki orada insanı müalicə edən bir yerdə ancaq sənəd üçündür. Getmişəm həkimə, mən dişim ağrıyır, dişimi çəkdirmək lazımdır. Mən bir dəfə kalp krizi geçmişəm, ona görə mənə xüsusi narkoz verilməlidir. Həkim deyir ki, yoxdur. Deyirəm, onda elə olandan vur. Deyir, o da yoxdur. Deyirəm, bəs nə yiyək? Deyir, nə ilə bilmirəm. Deyirəm, onda elə çək. Bax, inan Temur bəy, dişimi narkozsuz çəkiblər. Elədir. Nəysə. Gedirsən, bax, Ordubad rayonunda xəstəxanada rentgen yoxdur. Göndərirlər Zulfiyə. Gedirsən Zulfiyədə rentgeni var, kağızı yoxdur. Yəni vəziyyət bu qədər ağırdır. Mənim özü başıma gələnlərdir. Bax, indi bayram günlərcə, bayram ərəfəsi gəlir. Nurəddin bəy də bəlkə təsdiqləyər dediyimi. Bax, bayram ərəfələrində ümumi Naxçıvanda rentgen tapmaq olmaz. Ona görə səhiyyə haqqında nə demək olar ki, səhiyyəmiz o qədər acınacaqlı bir vəziyyətdədir ki, inan insanlar ağrıları özləri çəkirlər, çox ağrılar. Mən bilirəm də, aptekdən aldığı dərmanlarımla müxtəlif ağrı kəsib, baralgin, pentalgin ki, ağrıları kəssin ki, həkimə getmə, işləri həkimə düşməsin, getməsinlər həkimə. Həm maddi olaraq çatmır insanlarda, çünki o qədər yəni öyrəniblər də, bunlar alışıblar, ancaq pul ver, müalicə edeyim. Pul versən də müalicə eləyə bilmirlər onsuz da. Çünki həkim yoxdur, həkim başı yoxdur bunlarda. İndi köhnədən qalmış bir-iki həkim var, indi bizim kətdə də bir həkim var, o pensiyadadır. Sağ olsun, yenə insanlığa hər yoluna verə bilir. Düz evlərə getməyir. Ancaq insanların ümid qapısıdır. Bizim bu boyda kətdə həkim yoxdur. Baxın, qoyun biraz yavaşlayaq deyirdi. Deyir, Avropa bizə paxıllıq edir. Deyən, indi bizim ölkənin rəhbəri var. Mən də icazə verin deyim. Sonra bir dənə də buyurun. Unuttum deyəsən. Oldu Temur, bu qədər. Yadına sonra deyərsən bə, eyb yox, problem yox. Mən dediyim kimi, mən sərhədlərlə bağlı olan mövzuya bugün biraz hazırlaşmışdım deyəndə. Söz verəcəm ona. Deməli, sağ olun. Mənim 60 yaşım olandan bugünə qədər 65 yaşım var indi. Hər il bir dəfə hərçəngə qarşı məndən analiz götürürlər. İstər, istəməz evinə o analizləri vermək üçün göndərirlər, xüsusi pribora göndərirlər. Onlardan istifadə edirsən, göndərirsən ki, analiz götürsünlər. İldə bir dəfə. Bu var. İldə bir dəfə mədəni yoxlayırlar. İldə bir dəfə ağciyəri yoxlayırlar. Çağırır səni, zorla salır səni renginə, ağciyərin yoxlayır, zorla səni salır mədəni yoxlayır. Bunlar mütləqdir, bunlar da qaçılmaz, bunları eləməlisən. Amma səndə gör xəstəlik tapılsa, nələr baş verir? Səndə xəstəlik tapılsa, demək, bütün səhiyyə sənin qulluğundadır. Yəni, paxıllıq elədiyimiz Avropa, Avropanın paxıllıq elədiyi Azərbaycan odur, o da gündə hər gün batan Avropada budur. Bax, belə bir vəziyyətdir, çox təəssüflə. Buyurun, dəyərli Süleyman bəy, sizə də söz verək bununla bağlı. Siz də danışın, səhiyyə ilə bağlı görək səhiyyəmiz nə vəziyyətdədir? Salam, axşamınız xeyir olsun, hörmətli bəylər, namzədlər. Temur bəy, yoldaşlar səhiyyə haqqında bir çox mövzulara toxundular. Mən də deyərdim ki, Ağdaş rayonu xüsusi bir imtiyazlı rayon deyil ki, kimlərsə hansısa rayondansa bir fərqi olsun. Azərbaycanda ümumiyyətlə belə götürəndə bütövlükdə səhiyyə sistemi iflic bir vəziyyətdədir. Səhiyyənin ümumiyyətlə hərəkəti insan rifahına hesablanmıyor. Sadəcə həkimlərin və yaxud da onlardan yuxarıda duran insanların daha çox vəsait qazanmasına, yəni pul qazanmasına xidmət edən bir struktur olubdur artıq. Burada mən görmədim ki, insan rifahı üçün hansısa bir
hərəkət olsun, malca əhəmiyyətli, kimin imkanı daha yaxşıdır, təbii ki, o vəsaitin hesabına o insanlara yaxşı baxılır. Səhiyyə həqiqətən bizdə bərbad vəziyyətdədir. Azərbaycanın hansı nöqtəsindən bir xəbər alırsan, orada səhiyyənin elə bir problemləri ortaya çıxır ki, inanın ki, insanlar hətta yaranışına bəlkə üzr istəyirəm ifadəmə görə nifrət edirlər ki, yəni biz belə bir ölkədə qurduq, müstəqillik qazandıq, belə bir səhiyyəmiz oldu. Ümumiyyətlə belə götürəndə hansı sahəni sadəcə bir balaca qaldırsaq, orada hər hansısa bir məsələni qaldırsaq, orada çox böyük problemlər, inanın ki, elə bir dəhşətli problemlər ortaya çıxır. Eynən səhiyyəsi də elə, eynən təhsili də elə. Təhsil tamamən demək olar ki, iflic vəziyyətindədir. İnanın, mən ən çox müəllim olduğuma görə toxunuram bu təhsil sahəsinə. Elə bir bərbad vəziyyətdədir ki, daha bu aralarda eşitmədiyimiz, görmədiyimiz məsələlər qalmadı. Təsəvvür eləyin ki, mən bu məsələdən bir balaca kənara çıxıb bir haşiyə çıxmaq istəyirəm. Bu yakın seçki sistemində qurduğu seçki sistemi bu sədrlərə, seçki komissiyasının sədrlərinə o qədər imtiyazlar veriblər ki, artıq seçki qurtarandan sonra da onlar özlərini toxunulmaz bir adamlar hesab edirlər. Bu aralarda Aran regional mərkəzində Mingəçevir şəhərində təsəvvür edin, görün, məktəb direktoru özünü nə qədər belə asudə, sərbəst hiss eləyir ki, birbaşa WhatsApp vasitəsilə valideynlərə müraciət eləyir ki, demək orada yuxarı sinif şagirdləri hazırlığa göndərilir, müəllim yanına, repetitor yanına göndərilir deyənə valideynlərdən pul alır və açıq aydın WhatsApp vasitəsilə valideyn nömrələrinə zəng edib bildirirlər ki, mənim pulumu gətirin, mənim kartıma köçürün. Məsələ burasındadır. Bir tərəfdən o məktəb direktoruna mən təşəkkür edirəm ki, Yeni Azərbaycan Partiyasının ümumi simasını ortaya qoyur o adam. Digər bir tərəfdən də gör bu adamların arxalarında nə qədər belə rahatlıqla özlərini hiss edən adamlar var ki, ona bu kəlmələri işlədirlər və açıq aydın da heç nədən çəkinmədən. Baxın, Yeni Azərbaycan Partiyasının ümumi qayəsi bundan ibarətdir. Hansı tərəfinə baxsan, istər səhiyyə sahəsində olan Yeni Azərbaycan Partiyasının nümayəndələri olsun, istər təhsil sahəsində, istər qeyri sahələrində, hamısını ümumiyyətlə bunların nizamnaməsində sanki yazılmış bir strukturdur ki, siz toxunulmazsınız, siz bu ölkədə ürəyiniz istədiyiniz formada hərəkət edə bilərsiniz, yalnız bizim siyasətimizi qorumalısınız, biz nə dedik, onunla da oturub durmalısınız. Baxın, bax, belədir bir vəziyyət. Digər bir tərəfdən o gün onların siyasəti də ki, Süleyman bəy, siyasət də ki, ölkəni məhvə doğru aparmaqdır da, o siyasətdə də hamısı... Bəli, iflic vəziyyətində artıq, inanın ki, Teymur bəy, tamamən iflic vəziyyətindədir. Baxmayaraq ki, insanlar cəmiyyətdə hərəkət edirlər, hərəsinin öz fikri ilə, zikri ilə otururlar, hardansa bir lokma çörək qazanmaq üçün hərəkət edirlər. Bu o demək deyil ki, həyat qaynayır, xeyr, həyat iflic vəziyyətindədir. Digər bir tərəfdən indi qaydaq həmin mövzuya. İnsanların, demək olar ki, Azərbaycanda yaşayan insanların nə qədər deyim mən, 80%, 85% deyil, hamılıqla desək, hamısı xəstədir. Bu xəstəliyin ilk növbə yaradıcı səbəbi nədir? Sağlam insan səhərdən axşamacan o qədər, belə deyək ki, emosional bir vəziyyətdə olur, beyni o qədər düşünür ki, nə etsin bu insan ki, daha da bugünkü yaşam tərzinə uyğunlaşmış bir vəziyyətdə onun həyat tərzi olsun. Bu da mümkün deyil. Beyin səhərdən axşamacan fikirləşir. Axşam da evə gəlir, bəli, ailədə müəyyən problemlər, müəyyən qeyri şeylər və bu beyin nə vaxt istirahət etməlidir və bu insan təbii ki, bu əsəbdən xəstəlik tapır. Buyurun, bax, bu şəkər xəstəliyin, əsəb xəstəliklərin İlk növbədə yaradıcısı bu xəstəlikləri yaradan əsəbdir. Yoxdur Azərbaycanda elə bir mükəmməl insan ki, o sağlam həyat tərzi sürsün, heç nədən cəmiyyət tərəfindən əsəbləşdirilməsin, cəmiyyətdə gedən proseslərə ona təsir etməsin, mümkün deyil belə bir şey. Çünki Azərbaycan o qədər həyat fəaliyyətində iflic vəziyyətinə gətirilib ki, insanlar daha artıq biri-birinə qarşı olan münasibətlər də pozulubdur. Heç kim heç kimə artıq sidq ürəkdən belə deyək ki, salam vermək istəmirik. Bütün salamlar təmənna üzərindədir. Hansı idarəyə, hansı təşkilata bir salam verirsən, xoş yüz göstərirsən, orada sənə bir təmənna sifəti ilə baxırlar ki, mütləq orada bir təmənna var.
Bax, belədir durum Azərbaycanda. Həqiqətən. Kimsə deməsin ki, orada belə deyək, Yeni Azərbaycan Partiyasının funksiyonerləri, o birisi Azərbaycanda hər şey yaxşıdır. Və digər bir tərəfdən cəmiyyətə bunlar elə beyinlərinə təlqin eləyirlər ki, Vahid prezident, bundan başqa adamımız yoxdur, İlham Əliyevdən başqa bu olmasa Azərbaycan batar. Ay qardaşlar, ay əzizlərim, heç kim ömürdən sığortalanmayıb, heç kim belə deyək ki, hansısa bir hadisədən sığortalanmayıbdır ki, bunun başına bugün sababı. Deməli, bu prezident olmasa Azərbaycan 10 milyon əhali sahibsiz mi qalacaq? Və yaxud burada prezident, ikinci bir prezident tapılmayacaqmı? Və yaxud ikinci bir rəhbər tapılmayacaq? Və yaxud da deyək ki, Ali Sovetdə deyək ki, kimsə işindən çıxarıldı, kimsə getdi, xəstəliyi ilə əlaqədar çıxdı işlər, ona əvəz olunmaz bir şey varmı ki bu Azərbaycanda? Necə ola bilər? Nə tərəyi ki, bütün insanlar təsəvvürlə, yapım funksiyonerləri cəmiyyətə təlqin edirlər ki, yox qardaş, yox, bu prezident daimidir, hər bir şey. Yaxşı, gəlin götürək, hər şeydə yaxşı deyirlər bunlar. Azərbaycanda hər şey yaxşıdır. Gəlin çıxardağın ortaya, yaxşı şey nədir? Göstərin bizə o yaxşı cəmiyyətdə. Bəlkə biz nəysə görmürük, bəlkə həqiqətən biz körük. Bəli, biz kör də ola bilərik, kar da ola bilərik. Amma qanmaz ola bilmirik axı. Biz qanırıq ki, bu cəmiyyətdə gedən proseslər nədir? Artıq təhsildə elə bir vəziyyət yaranıb ki, iflis vəziyyətində artıq şagird heç məktəbə də gəlmək istəmir, heç oxumaq niyyətində deyil şagird. Yalnız və yalnız beyinlər ünvanlanıb pul qazanmaq, hansı vasitələr olur olsun pul qazanmaq. Mən hələ demirəm, Bakı məktəblərindən o qədər mənim tələbə yoldaşlarım var ki, orada, yəni bərbad vəziyyətdədir Bakı məktəblərində. Eynən belə. Bax, belədir, əzizlərim, Teymur bəy, həqiqətən Azərbaycanda vəziyyət çox iflis vəziyyətdədir. Teymur bəy, çox təşəkkür edirəm. İndi biz başqa məsələ keçəcək. Dəyərli Oqtay bəyə və Nurəddin bəyə söz verəcəm. Dünənləri deməli, bu bizim parlamentin iclasında, yəni sonuncu iclasında quru sərhədlərlə bağlı çox gözəl müzakirələr getdi. Quru sərhədlər niyə açılmır, səbəbləri nədir, dəyən zərərlər, həm ölkəyə dəyən zərərlər, həm ümumiyyətlə Azərbaycanlılara, dünyada olan Azərbaycanlılara dəyən zərər, sonra sərhədin o tayında, bu tayında yaşayan insanlara dəyən zərər və ümumiyyətlə bunun ölkənin iqtisadiyyata vurduğu zərər, hər bütün nədən danışdıqsa hər şey zərərə gətirib çıxartdı. Bir xeyri olmadı bunun. Tək dostlarımızdan biri qeyd elədi ki, mərhələ-mərhələ açılsa yaxşı olan sərhəd, amma ümumi qərar belə oldu ki, sərhəd tezliklə açılmasa, quru sərhədlər açılmasa tezliklə, özü çox tezliklə açılmasa, beynəlxalq məhkəmələrə müraciət olunacaq. Onunla bağlı sənədlər üzərində hazırlıqlar gedir. Dəyərli Oqtay bəy də, dəyərli Nurəddin bəy də dünənki toplantıda iştirak ediblər. İstəyirəm sözü onlara verim və buyursunlar. Oqtay bəy, sizi eşidirik bununla bağlı mövqeyinizi. Buyurun. Oqtay bəy, deyəsən sizin də mikrofonunuzu bağlamışam, bağışlayın. Çünki səs buyurun, bağışlayın. Teymur bəy, çox əhəmiyyətli bir mövzudur. Bu elə bir mövzudur ki, həlli tapılmayınca bu mövzunu biz ictimailəşdirməliyik, xalqa çatdırmalıyıq ki, sadəcə olaraq vətənimiz qarşısında, xalqımız qarşısında qismən də olsa borcumuzu verək. Xatırlayırsınızsa, Alman faşistləri işğal etdiyi ərazidə hərbi düşərgələr yaradır və əsirlərə hərbi düşərgənin sərhədləri müəyyən edirlər ki, bu düşərgədən kənara çıxa bilməzsiniz. Yəni, həmin analoji olaraq proses Azərbaycandadır ki, 5 ildir ki, Azərbaycanın sərhədlərini bağlamısan, ölkədə gediş-gəlişlər yalnız belə deyək də, təyyarə vasitəsilə həyata keçirilir. Bu da 10 qat bahadır. Məsələn, dünən siz misal gətirdiniz, Gürcüstana ailəvi maşınla gedib gəlmək 50 manat tursa, təyyarə ilə gedib gəlmək 1000 manat tur. Bu bir misaldır. İndi təsəvvür edin ki, həmin misalı biz şimal sərhədimizdə Maxaskalıya, Rusiya arasında keçən vətəndaşlarımız üçün də hansı problemləri yaradırlar. Bəli, dünən dostlarımız həqiqətən qeyd etdi ki, Azərbaycan xalqı bu günlərin, belə deyək də, parçalanmış xalqdır. Yəni, əhalinin böyük əksəriyyəti çörək pulu üçün qonşu respublikalardadır. Mən hər dəfə bu misalı çəkirəm. Qazaxıstan Miqrasiya Xidmətinin verdiyi məlumata görə son 10 ildə 300 min Azərbaycanlı Qazaxıstandan, belə deyək də,
yaşayış üçün müraciət ediblər. 2 milyona yaxın hələ bunlar rəsmi deyilsə də, yəni qeyri-rəsmi məlumatlarda mövsumi işləməyə gedən Azərbaycanlı soydaşlarımız var Rusiyada. Bundan başqa Pribaltikada da, Belarusiya və digər keçmiş Sovet Respublikalarında var. Sən sərhədləri bağla, onların gəliş-gedişinə mane olursan. Onların, belə deyək, ailə üzvləri buradadır. Dünən dəyərli hüquqşünaslarımız da qeyd edir ki, bu tam antikonstitusyon bir qərardır. Belə xalqa qarşı mənəvi, siyasi terror etmək olmaz. Qeyd etdik ki, sərhəd boyunda yaşayan əhalimiz qonşu ölkələrdən, məsələn, İranla sərhəd olan rayonundan İrana keçərək bir aylıq azuqasını gətirməklə ailəsini dolandırırdı. Hər il milyona yaxın soydaşımız İranda tibbi müalicə üçün müraciət edirdi. O cümlədən Gürcüstanla həmsərhəd olan Qazax bölgəsində, Tovuz rayonunda və digər bölgələrin əhalisi Gürcüstana keçərək ərzaq gətirmək və yaxud da tibbi müalicədən istifadə edirlər. Bütün bunları dövlət sanki bilərəkdən xalqa qarşı bir düşünülmüş siyasətdir ki, xalqın, belə deyək də, yaşayış səviyyəsinin günü-gündən aşağı düşməsinə də bir ölümcül zərbədir. Əgərlərim Teymur bəy, mən təklif edərdim ki, indi aprelə qədər vaxtımız var, görək sərhədlərin açılması barədə dövlət nə qərar verəcək. Əgər açılmasa, bu mövzunu gündəmdə saxlamaqla xalqı maarifləndirmək eyni zamanda beynəlxalq məhkəmələrə, beynəlxalq təşkilatlara müraciət etməliyik ki, Azərbaycan dövləti, Azərbaycan hakimiyyəti Azərbaycanı dünyadan təcrid edib. Mən dünənki verilişimizdə də misal çəkdim. 3 milyon əhalisi olan Gürcüstana keçən statistik məlumata görə 6 milyon turist gəlir. Təsəvvür edin ki, hər turist gələndə ən aşağısı 1000-2000 dollar xərcləməklə görün Gürcü xalqının maddi vəziyyətinin yaxşılaşmasına olur. Biz bu günlərim ölkənin sərhədlərini bağlamışıq. Ölkəyə turizm gəlməsi cəhənnəm. Ölkə əhalisi nə qonşu ölkələrə əmək miqrasiya edə bilir, nə əzizlərin bu tayda qoyub o Rusiyaya gedənlər geri qayıda bilmir, digər respublikalara. Yəni bütün bunlar orta və kiçik sahibkarlığa da ölümcül bir zərbədir ki, istehsal etdiyi məhsulu ölkə sərhəddindən kənara çıxa bilmir. Və sahibkarlara da bu vurulan zərbə o cümlədən dövlət büdcəmizə vurulan zərbədir ki, sahibkarlar qazancından vergi verir. Əgər sən bunun qazancın qarşısını hər vasitəsə alırsasa, əlbəttə ki, dövlət büdcəsi boş qalacaqdır. Hesab edirəm ki, əgər apreldə sərhədlərimiz açılmasa, bu məsələni gündəmdə saxlamaqla xalqımızı maarifləndirməli və xalqımızı dinc etiraza çağırmalıyıq. Təşəkkür edirəm. Nurəddin bəy, buyurun, dünən siz də danışdınız, bu məsələ ilə bağlı məruzə elədiniz, daha doğrusu müzakirədə iştirak elədiniz, mövqeyinizi bildirdiniz. Amma bu sərhədlərin bağlı olmasının o tay, bu tay, hər iki tərəfdə yaşayan Azərbaycanlılara, yəni qismətimiz, talihimiz belə gətirib ki, Azərbaycan Respublikasının həm də onu əhatə edən 5 dənə Respublikadan birindən qovublar bizi, 4-ündə hələ də yaşamaqdayıq. Bilmirəm, bu hələ də demək lazımdır, yoxsa yaşamaqdayıq demək lazımdır. Çünki bilmək olmur. Əgər Azərbaycan belə getsə, bunun bilmirəm, daha nə deyim bununla bağlı. Nəysə, orada yaşayan o tay, bu tayda, məsələn, həm İranda yaşayan, həm Gürcüstanda yaşayan, həm Türkiyədə yaşayan, həm Rusiyada yaşayan Azərbaycanlılara böyük təsiri var, mənfi təsiri var. Mən bununla bağlı dünən müzakirədə mən də iştirak elədim, mövqeyimi bildirdim. Siz də Naxçıvanda olan vəziyyətdəydiniz. Buyurun, buradan sizi eşidək, ondan sonra dostlarımızdan, namizədlərlə də danışaq məsələlərlə bağlı mövqelərini bildirsinlər. Teymur bəy, bir daha salamlayıram bizim deputatlarla, millət vəkili ilə namizədləri, bizə tamaşa eləyən bütün auditoriyanın hamısını salamlayıram və bir daha istəyirəm ki, müraciət eləyəm ki, bölüşün, paylaşın, bəyanın verilişi, qoy daha çox adam bizi izləsin və bu bizim imdad yerimiz olan ABA Media, Azər Freedom Media insanların bir növü imdad yeridir. Fikirlərini çatdırmaq, bölüşmək yeridir. Mən dünən də dedim, Muxtar Respublika Azərbaycanın elə bir bölgəsidir ki, burada başqa yerə çıxmaq qeyri-mümkündür. Burada yeganə çıxış yolu
ya İran ərazisi ilə keçib getmək və ya Türkiyə ərazisi ilə keçib getmək və yaxud hava yolu ilə getmək. Başqa bir imkan yoxdur. Azərbaycan rayonları kimi deyil ki, ara istəyirsən geri otur maşını var, buradan Ağsudan bilası var, oradan Göyçaya, nə bilim, istənilən yerə gedə bilərsən. Bura bir qeyri-adi bir bölgədir ki, burada demək olar ki, insanlar çox çıxılmaz vəziyyətdədir. Azərbaycan yeni müstəqillik qazandığı dövrdə Naxçıvanda 3 yerdən İran İslam Respublikasına keçid var idi. Deməli, Culfa keçidi, Nehrəm keçidi, bir də Şahtaxtı keçidi. Buradan İrana sərbəst insanlar gedib gəlirdi. Elə o müəyyən müddət ərzində Türkiyədə aydın məsələsində ümid qapısı idi. Orada biz Türkiyəyə gedib gəlirdik. Nehrəm keçidini hansı səbəbdənsə bağladılar. Bugünkü günə qədər yenə də onun haqqında heç bir məlumat yoxdur. Belə deyim də, Səfər Meteyev Azərbaycan Gömrük Komitəsinin sədri olan müddətdə də heç o Nehrəm keçidinin açılması haqqında fikirləşmədi. Ona görə ki, oradan gündə yüzlərlə mən deyərdim ki, Nehrəmli keçidi gedirdi, öz dolanışığı üçün, ailəsi üçün, nə bilim, həkim... Öyle o Səfər Meytiyevin məncə öz kəndidir, mi ola Nehrəm, yoxsa? Bəli. Oradan gömrüyün heç olmasa bir 10 generalı var da, belə deyək. Necə bu Nehrəm keçid məntəqəsi o dövrdə işləyirdi. Özdə o körpü ən qədim körpülərdən biridir. Metal konstruksiyalardan hazırlanmış. Bilmirəm, mən dəqiq məlumatım yoxdur ki, o vaxtı o ara kəsiləndə o Türkistan müqaviləsinə görə ki, o iki yerə ayrıldı. Azərbaycanla İran arasında Cənubi Azərbaycan, Şimali Azərbaycan bölündü ki, o körpünü görə bir erməni qadın yandırmışdı. Ondan sonra keçid yox idi. Sonra bərpa elədilər. Tutalım, Babək rayonu üçün, Naxçıvan şəhəri üçün çox rahat keçid idi. Hətta məsələn biri var Şahbuzdan gələ gedə Culfiya, Şahbuzdan gələ gedə Şahtaxtına, ora yenə də ən rahat yolu idi. Ona görə bizdə sərhəd açılmağı, mən sizin verilişlərinizə bir daha təşəkkür eləmək istəyirəm, müraciət elədim Naxçıvanın Gömrük Başlarəsinin rəisinə. Əvvəllər belə idi da, ərzaq məhsullarını, bostan tərəvəz məhsulları İrandan gelirdi Bakıya, bir də Bakıdan İran yolu ilə qayıdıb gəlirdi Naxçıvana. Əgər Türkiyə yolundan qayıtdı. Bu da gör nə qədər müddət aparır. Həmin qiymət fərqinə, həmin ərzaqın keyfiyyətinin azalmasına indi birbaşa görürsən ki, İran maşınları və yaxud Azərbaycan maşınları tərəvəz bostan məhsullarını birbaşa toptan satış bazalarına boşaldırlar. Şəxsən mən onun özüm şahid olmuşam. Və mən buradan özümü tutub Dövlət Sərhəd Xidmətinin rəisi Polkovnik Elçən Quliyevə müraciət eləmək istəyirəm ki, o özü də Naxçıvanlıdır. Naxçıvanlı olduğuna görə yox, ümumiyyətlə ona görə ki, bu bölgəni yaxşı bildiyinə görə. Yox, mən Naxçıvanlı məsələsini bilirsiniz, mən niyə Nehrəm məsələdir? Baxın, insanlıqda ümumiyyətlə biz belə görmüşük ki, bir kənddən çıxan o kəndin oğlu, o kəndin övladı hər hansı bir vəzifəyə gedərsə öz kəndinə bir gün ağlayar da. Bu hər yerdə belədir. Qərbdə də belədir, şərqdə belədir, bizim Azərbaycanın bütün bölgələrində belədir. Məsələn, tutaq ki, bir ağbaşlı deyək, təhsil naziri olarsa, öz kəndinə, öz rayonunun təhsil sisteminə daha yaxşı xidmət eləmək istəyər. Nə bilim mən, belə adət budur da. Yəni, o da onun bir xidməti olar ki, mən orada doğulmuşam, o yerə. Amma 10 dənə general, 10 nəfər general, gör nə qədər bunlar belə qeyrətsiz adamlardılar ki, indi bağışlayın da bu ifadəmə görə mən çalışmıyorum hər zaman belə ifadələr işlətməyim. Amma qeyrətsizlik gör nə qədərdir ki, Nehrəm kəndi sizin öz kəndinizdir. O kənddən siz 10 nəfər general yetişmişsiniz və bir-birinizlə rüşvət verə-verə bir-birinizə qalxımız yuxarı. Çünki o kəndə bir gün ağlayırsınız. O kəndin bir, nə bilim mən hər hansı bir güzaranı. Amma məsələ bundan ibarətdir. Mən niyə eləmirlər onu deyim sizə. O da bir qeyrətlik deyil. Sistem belə bir sistemdir ki, deyirlər ki, yaxşı heç nə olmamalıdır. Nümunə göstəriləcək heç bir şey olmamalıdır. Baxın, Rusiyada yaşayan bəzi insanlarımız, bəzi kənd cəmaatı Rusiyada kütləvi şəkildə yaşayırlar. Onlar elə biri Söyüdlü kəndi. Burada təəssüflə Telman bəyin mikrofonu, kamerası yoxdur. Qaranlıqdır, ondan da işıq sönür deyəsən. Eyvə, mikrofon açıq deyil, yox, qulaq asıram, dinləyirəm. Söyüdlü kəndi, o kəndi cənnətə döndərmiş, o kəndin cəmaatı, Rusiyada yaşayanlar. Onların qrupları vardı, o qruplar vasitəsilə əməlli başlı kəndə yardım göstərdilər. Kəndin asfaltı, işıq dirəkləri, qəbirstanlığı, nəm hasarları, suyu, uzadı, hər şey. Amma o kəndin başına boyun açdılar. Nəyə görə? Bunu da bəhanə edilər ki, o kənd nümunə ola bilməz. Azərbaycanda hər hansı nümunə ola bilməz, yaxşı bir şey olsun. Budur bəla. Bir də bizim indi rayonun adını mən çəkməyəcəm.
dostlarımızdan biri deyir ki, biz kendimize falan şeyler eləyirik, bunu ışıqlandır televizordan. Dedim, qardaş ışıqlandırmayın. Işıqlandırsanız kendinizin ışığını kesəcəklər. İşığını söndürəcəklər, sağını söndürəcəklər o kəndin. Ehtiyac yoxdur. Sən bilmirsən o siyasəti. Mən bunların siyasətini bilirəm. Bilirəm ki, bunlara yaxşı bir şey göstərmək olmaz. Ki bu yaxşıdır və hər kəs buna oxşamalıdır. Ona görə də 10 dənə generalı da ben deyirəm ki, o bir qeyrət ama bir qeyrət də deyil. Sistemə bağlı insanlardılar. Yəni sistem bunu belə istəyir. Bunu ölkənin başında duran rəhbərlik belə istəyir. Yaxşı bir şey lazımdır. Yaxşı bir şey olsa yalnız bizə məxsus olmalı. Məsələn, indi Sibirizi düzəldirlər. Daha çox qazanc götürmək üçün, daha çox nə bilim mən oradan turistlər gələcəklər, sonra ondan sonra çoxlu pullar silinəcək. Nədən? Konferanslar keçiriləcəklər, böyük nələr. Onda orada gecələsinlər, orada qalsınlar və bütün gəlirlər bunlara gəlsin. O da cəmaat ancaq inşaatını görür, xeyrini görəsi deyil. Bu da məsələ dəyərli Nurəddin bəy. Təəssüflə indi bu vəziyyətimiz belədir. Hakimiyyət dəyişməsə heç bir faydası yoxdur düşünənlərlə mən hər zaman. Doğru deyil. Bəy, Nehrəmdən söz düşmüşkən Nehrəm haqqında, Nehrəm çox qeyrətli insanların kəndidir. Orada insanlar çox mübarizdirlər. Bir sadə misalı deyim, orada uşaq həkimi var, Hüseyin doktor. Demək, Nehrəm kənd xəstəxanasının baş həkimidir, Azərbaycanın əməkdar həkimidir. Onun yanına nəvələrimizi, zadımızı aparanda siz inanın Muxtar Respublika Mərkəzi Uşaq Xəstəxanasının qabağında bir ailə valideyn uşaq olmur. Hüseyin doktorun xəstəxanasının qabağında bir ailə valideyn uşaq olur. Muxtar Respublikanın sədrə ən ucqar rayondur, Ordubadda bu yan tərəfdən ən ucqar rayondur. Bəy, mən dediklərimi təsdiqləyər ki, Ordubaddan da insanlar birbaşa oradan elə övladını götürür, nəvəsini götürür, gəlir Hüseyin doktorun üstünə ki, mənim uşağıma bir imdad elə, bir təcrübəli adamdır, savadlı adamdır, nəyi demək istəyirəm? Özdə Hüseyin doktor o qədər yaxşı insandır ki, mən sizə deyim ki, şəxsən mənim nəvəmi ölümdən tutarı bu adam. O qədər ona mənim xüsusi rəğbətim var. Bax, belə insanlar da var, belə yerlərdə var. Doğrudur, o da fərdlər, dairə insanlar, onları da şərliyirlər, həbs edirlər çoxsunu. Məsələn, mən Cəllabadda mən şahid olmuşam. İnsanlar onu çox sevir, Teymur bəy. Bəli. Başlayın, buyurun. İnsanlar onu o qədər çox sevir ki, onun haqqında mən tək mən yox da, Muxtar Respublikada o sahədə olan adamlardan kimdən soruşlar, o sözləri deyə bilər. Və mən Elçin Quliyevə buradan müraciət eləmək istəyirəm. Müraciət eləmək istəyirəm ona görə ki, bilirsiniz, Muxtar Respublika blokada şəraitində yaşayır. Təcili olaraq Naxçıvanla İran sərhədi açılmalıdır. İrandan bizə heç bir təhlükə ola bilməz. Birinci Qarabağ müharibəsində nə qədər soydaşlarımız o ermənilərin hücumu zamanı İran İslam Respublikasının ərazisindən keçib, sonradan yenə də Azərbaycana qayıtmaqlarına baxmayaraq şərait yaradıldı. Oradakılar bizim hamısı soydaşlarımızdır, qardaşlarımızdır. Hər hansı bir təhlükədə Naxçıvana keçməyi, Azərbaycana keçməyi çox normal bir haldır. Bu sərhədlərin açılması, Gürcüstandan açılması, Rusiya ilə açılması, hansı Gürcü gələcək Azərbaycana? Gələn hamısı təbii ki, soydaşlarımız olacaq, Azərbaycanlılar olacaq və o insanlar təsəvvür eləyin, 3 milyon əhalisi olan Gürcüstandan insan niyə gedib ərzaq gətirməlidir? 10 milyon əhalisi olan Azərbaycanda elə özünə ərzaq tapmalıdır da. Deyək ki, Türkiyə böyük cumhuriyyətdir, İran böyük cumhuriyyətdir, bunları başa düşdük. O tərəfləri necə? Buna görə mən şəxsən Elçin Quliyevdən xahiş edirəm, bir vətəndaş olaraq, Azərbaycan Xalq Parlamentinin millət vəkili olaraq, Xalq Parlamentinin mənə verdiyi etimada Naxçıvan Muxtar Respublikasında səlahiyyətli nümayəndə kimi xahiş edirəm. Naxçıvanda sərhədlərin açılması təmin olunsun, insanların həkimlərə getməsi. İnanın, bax, mən sizə deyim ki, mənim 2 nəvəm Nehrəmdə dünyaya gəlib, çox sağlam və çox inkişaflı bir uşaqlardır. Mən bilsəydim ki, mərkəzi doğum evində mənim uşağımın başına bu oynatacaqlar, mən yenə elə uşağımı aparardım, Nehrəmdə dünyaya gələrdi. Mənim o qız nəvəm, siz bilirsiniz, 60-am onun çəkilsə, Azərbaycan üzrə 2-ci yeri tutmuşdu Riyaziyyat Olimpiyadasında. Yəni, Dünya Olimpiyadasında da bu SASMO olimpiyadaları deyilən olimpiyadadır. İndi sözüm orasındadır ki, ayrı bir kənddə olan münasibət mərkəzdə olmur. Niyə olmur? Ona görə ki, rüşvətxorluğu öz başına alır. Bir gün saat 2:00-da mən Naxçıvanın Səhiyyə Naziri hörmətli Samik Sadiqovla görüşdüm. Dedim, vəziyyət bu yerdədir. Dedi, yox, mən ona söz deyə bilmərəm. Mən ona yarım saat. Siz təsəvvür edirsiniz, xəstəxananın baş həkiminə Səhiyyə Naziri söz deyə bilmir.
Niye? Onun da alında arkasında güç var. Gözləri kölgəli yanında. Boyda Doğrudur. diyalogda olan bir yerde neden danışmaq olar? Çox təşəkkür edirəm bəyim. Söz verək indi. Hörmətli Nurəddin bəydən bir söz soruşardım. Neftəliyev Adil adlı adam tanıyırsınızmı Nehrəmdə? Kim? Neftəliyev Adil, mənim tələbə yoldaşımdır, qrup yoldaşım. Adil Oktay Neftəli. Bey, onu ya mənim telefon nömrəmə yazın, mən taparam, sizlə dalaşdıraram onu. Ya da Teymur Bəy'ə Hə. yazın, Teymur Bey mənə atsın, mən Hə, taparam, hə. danışarım. Tələbə Bəli. yoldaşım olur Nehrəmdən. İndi bilmirəm, Mən gördüm sağdır, işte, baş üstü. Hə, sağ ol. Onun adını, soyadını, Nehrəm biraz Hə, böyük Neftəliyev kənddir, Adil, adını, Neftəliyev soyadını, Adil. ata adını, Tapşarsın, mən Tapşarsın, taparam. təvəllüd tapşarsın inşallah. İnşallah tapşarsın. Hətta Nurəddin bəyin sözünə əlavə qüvvət verir. Buyurun. Xatırlarsa Teymur bəy, mən bilə siz dediniz. Sovet dövründə o Brejnev deyirdi, Azərbaycan Şiroka Şaqayev. Həmin Hə. dövrdə mənim yadımdadır ki, Azərbaycandan gedib Ermənistandan yağ gətirirdilər. Bəli, bəli, bəli. Bəli, Və doğru. indi həmin dövrə gəlib çıxmışıq. Bunu Yox, deyirəm. həmin dövr yaxşı dövrdür bəy. İndi daha dəhşətlidir. İndi daha dəhşətlidir. Gəlin belə danışaq. Həm bu sərhəd məsələsini danışaq. Bir kəlmə siz deyim. O vaxt Naxçıvan proqram zonaydı da bilirsiniz. Yəni sərhəd zonası idi. Biz gedirdik Ermənistana, keçib gedirdik İrəvan şəhərinin özünə, indiki İrəvan şəhərinə. Sadəcə bizim pasportumuza baxırdılar, pograniçnik zona, pograniçniklər. Buraxırdı, 3 manat verirdik, oturduq, gedirdik. Bütün ərzaq məhsullarını, kalbasanı, nə bilim, yağı, hətta təndir çörəyinə qədər oradan alıb insanlar gətirirdilər. Bir Evet. neçə dənə avtobus işləyirdi. Hətta elektrik qatarı şəhərin rayonundan gedirdi Ermənistana, ona seksiya deyirdilər. Seksiya ilə gedirdilər. Tezdən gəlirdi, apardı cəmaatı Ermənistana işə, axşam da qaytarıb gətirirdi, qoydu şəhərə. Təşəkkür edirəm, minnətdaram. Mən təşəkkür ederim. Çox sağ olun. Murtuzalı bəy, danışaq həm bu məsələlərdən, həm də ki, bu dünən bilirsiniz ki, Azərbaycan Milli Məclisinin sədrinə medal veribdi Putin. Siyavuş Novruzova bir qədər bundan əvvəl vermişdi. Ondan əvvəl neçə nazirlərimizə medallar verir. Niyə verirlər? Niyə məsələn bu medallar, niyə başqa bir ölkənin yüksək rütbəli və belə də yüksək vəzifəli şəxslərinə bu medallar verilməlidir? Murtuzalı bəy, onu danışaq, bir də bu sərhəd məsələsini danışaq. Sizcə bu nə deməkdir? Birbaşa bilirsiniz nə tərdir? Bir sıravi adama versələr bu medalı, o dəqiqə hökumət basar dama ki, bu casusdur. Amma bu casus olanların hamısı oturublar yuxarı vəzifələrdə. Mən bir şeyi də deyim. Dünən mən bir sorğu da elədim Aba Mediada. Sorğuda deməli yazdım ki, Milli Məclisin sədri deməli bircə saniyə. Sahibə Qafarova. Açım, bəli, Sahibə Qafarova. Sahibə Qafarova xanım. Bəli, bircə saniyə, onu mən açım, sorğuya bir baxaq bərabər görək vəziyyətimiz nə cürdür, nə qədər səs veriblər və nəticə nə olubdur. Mənim yazdığım o istəyirəm diqqətə çatdıram, dostlar. Deməli, 22 saat bundan əvvəl yazmışam, 1300-dən çox adam səs veribdi. Putin Milli Məclis sədri Sahibə Qafarovaya Rusiyanın dostluq medalını verdi. Belə olan halda Sahibə Qafarova Rusiyanın Azərbaycanda casus hesab edilə bilərmi? Hə, 90%, yox, 5%, bilmirəm 5%. 31 dənə şərh var, hamı burada onun casus olduğunu diqqətə çatdırır ki, bəli, o xanım casusdur. O xanım da vəzifəcə, indiki konstitusiyamıza görə vəzifəcə ölkədə 3-cü adamdır, yoxsa 4-cü adamdır. Biraz dəyişir bəzi hallarda vəzifə. Görürsən ki, gah baş nazir 2-ci adam olur, gah vitse-prezident 3-cü adam olur, 2-ci adam olur. Belə-belə dəyişir. Hər halda o 3-4 ən yüksək vəzifəli şəxslərdən biri də Sahibə Qafarovadır, parlamentin sədri. Buyurun, buna münasibət bildirək, hamımız görək, o adam niyə, məsələn, niyə ona medal verməlidir və niyə medal verilir ümumiyyətlə o adama? Buyurun. Əsərin üzərində Teymur müəllim, yeganə imzası olmayan memar bu cəmiyyətdə müəllimdir. Ən çox əziyyət çəkən də, ən çox düzünü deməli olan da, deyən də müəllimdir. Biz bayaq səhiyyədən danışdıq, sərhədimizdən danışdıq. Əlbəttə ki,
aydındır ki hər kəsə bir balaca ağlı şərif təhlil edən adama məsuldur ki, biz Azərbaycan aeroportu prezidentin əhatəsində olan insanların əlindədir və oradan deməli Gürcüstana, Tbilisi'dən istənilən dünya ölkəsinə uçan təyyarənin bilet qiyməti bizimkindən 5-7 dəfə aşağıdır. Heç olmasa sərhəddən keçib bayaq indi dəfələrlə tərəfdaşlarım bildirdilər ki, ərzaq alabilirdik, dərman alabilirdik. Ona göre bugün dərman mafyası da onların elindədir. Zakata aladı kimi bir inzibati rayonda ister hüquq mühafizə organları olsun, ister istihsalat sahəsi olsun, ister icra hakimiyyəti olsun, başka yerlerden nispeten fərqlidir. İstənilən adama vəzifəli şəxsə gidip sözünü diyebilirsən. Azərbaycan orada çok yaxşı işləyib. Respublikada, el arasında, rayonda hürmeti nüfuzu olan adamlar çoktur. Bütün onları da işlemeye koymayan Azerbaycan Respublikası Nazirler Kabineti, Azerbaycan Respublikası'nın nazirleri, onun Milli Meclisin kabul ettiği kanunlar ve kanunçuluğa bigane münasebet. Azerbaycan Respublikası'nda icra ve nezaretin olmamasıdır. Mənə elə gəlir prezidentin səlahiyyətləri həddən çoxdur. Mən başa düşmürəm. Prezident Qarabağın qurulmasında Qarabağları mən bilirəm. O çox olmuşam. İstənilən bölgəsində. Yenə biz kitabda yazılan kimi yaşamağı bacarırıq. Qarabağ zonasının insanları hər tərəfli çox fəaldılar. Və onlar dövlət bugün də statistika göstərir ki, dövlət tikən evlərdən daha çox evlər tikiblər. Ve bugün devlet diken evler spişka karokalarına okşuyor. Birbirinin eynidir. Ve bu çok maraksızdır. Ağıllı kent değil ama bütün ağızsız emellerine gider orada iş. Eğer bir kentçinin ki həyəti yoktur, həyət yanı sahası yoktur, orada toyuq, cüce, mal vere saklama imkanı yoktur. Bu hansı ağıldan zekadan danışırıq? Prezidentin pula sərəncam verməklə ne işi var? O Nazirler Kabinetinin müstesna səlahiyyətidir. Azerbaycan Respublikası'nın kanunları yerinde değil, səlahiyyətləri mənimsənli. Ve bugün adi bir tane Azerbaycan vatandaşı ailesini dolandırmak için öz içi qüvvəsini, iş qüvvəsini xarici dövlətlere satmağa hazırdır ve məhkumdur daha doğrusu. Ama biz o işi Respublikamıza sərf eləsək, kənd təsərrüfatını necə inkişaf etdirmək olar, sənayeni necə inkişaf etdirmək olar, İşçi qüvvəsi Azərbaycanda məhv olub gedir. Və bu Azərbaycan Respublika təşkilatlarını qətiyyən maraqlandırmır. Sizə bir maraqlı misal çəkmək istəyirəm. Milli Məclisə gəlirəm söhbətimi. Ali Sovetə seçkilər gidib, Ali Sovetə, Rayon Sovetinə və Kənd Sovetinə. Zakatalıda Ali Sovetə seçkiləri bir kənd məntəqəsində ləğv eləyiblər. Amma həmin seçki komissiyası qərar veribdi ki, yerli sovetlere, rayon sovetine ve kent sovetine seçkiler normal keçib. Ben de rayon sovetine deputat seçilmişim. Elimi kaldırıp sual veririm. Rayon seçki komissiyasının sədrində ki, siz necə elmi bir kəşf elədiniz? Bu necə yanaşmadır? Bu necə ixtiradır? Bu necə dünya səviyyəsində olmayan elə ki, heç kəsin görmədiyi bir kəşfdir ki, siz onu müəyyən etmişsiniz. Bütün bülletenler eyni qutuya salıb. Rayon seçki komissiyası necə müəyyən etdi ki, rayon sovetine ve kent sovetine seçkiler normal keçib. Eyni bülletenler. Ali Sovetə seçki pozulub. Baxırlar üzümü gülürlər, cevabı yoktu bunun. Ne diyəsizlər ki, deyir rayon sovetine həmin neden seçilmiş deputatın doğru seçilməməsi növbəti sesiyada müzakirə ilə başlasın. Azerbaycan kanunverici organı özü kanunsuz formalaştırılır. Hakimiyetin istediği adamlar formalaştırılır. Əxlaqdan kənar şeyler formalaştırılır. Milyarderler, milyonlar, eli gələm tutmayan, ruşka tutmayan. Bak mən kimi bu sənədlərlə, bu kağızlarla işleyebilmeyen adamlar var. Ziyarət edib Azerbaycan'ın bütün vəzifələrini. Azerbaycan kanunlarında olan kanunları hatta yerinde olan da Nazirler Kabineti,
Nazirler Kabineti, komiteler ve bütün bunlar Azerbaycan'ın rayonlarında, bölgelerde, ahalide irtişaş, narazılıq yaradırlar. Güya prezidentin mənə yazın. Güya siz olduqları, bu Azerbaycan'da baş verenlerden habersizsiniz. Siz haberdarsınız. Cənab Əliyev, heç olmasa bakın, atanızın qabağında sesi çıkmayan adamlar sizin yanınızda necə forlanırlar. Bugün ben Zaqatala zəlzələsinin nəticələrini aradan qaldıran zaman müxtəlif məsələlərlə əlaqədə prezident aparatında oldum. 3 dəfə olmaqla müəyyən etdim ki, prezident aparatında bir çox şöbələrdə sizə məlumat çatmağa qoymurlar, sizə yox. Kemalettin Heydərova işləyirlər. Niye? Ona göre ki Kemalettin Heydərova onların hamısını sizden yaxşı doydurur. Sizden yaxşı hakkını verir. Sizden yaxşı dolandırır. Ona göre de siz aldanmaya məhkumsunuz. Sizi yanınızdaki ve etrafınızdakiler yıkacaklar. Sahibə Qafarova hansı əqidəylə, hansı qanunlarda, hansı həqiqətdən danışa bilər? Orada oturan deputatların hansının mənəvi haqqı var ki, mən xalqın vəkiliyəm, xalqın nümayəndəsiyəm deməyə. Nətər? Azərbaycan necə müstəqil, mənim qurduğum dövlət, necə müstəqil dövlətdir ki, bugün bu dövlətin bir çox kadrlarını qoyanda Rusiya ilə məsləhətləşir. Bizdə vəzifəyə seçilməyiblər, bizdə vəzifəyə gətirilirlər. Ona göre de ne kadar ki getirilir, ne kadar ki layık olan adam o yerde değil. Bak, böyle felaketler baş tutup gidecek. Ama bunun karşısını almalıyız. Açık itirazımızı bildirmekle almalıyız. Hakkı talep etmekle eləməliyik. Ədaleti talep etmekle, əzimkarlıq göstermeliyiz. Kişilik göstermeliyiz. Xeyirxahlıq göstermeliyiz. Niye? Eğer doğrudan da məlumatların çatmaması, mən prezident aparatında dediler ki, müəllim, siz çok güzel danışırsınız ama size bir şey diyeyim de, bir günde 5 meşok mektup yandırırım. Bunu gelen vatandaşa benim devletimin baş idaresinde değillerse, neden danışmadılar? Biz yerli hakimiyetle dil tapabiliriz. İstenilen hüquq mühafizə organlarıyla, istenilen təşkilatla, Azerbaycan'ı ve onun regionlarını harekete gelmeye koymayan, işlek mekanizm olmaya koymayan Nazirler Kabineti başta olmakla prezident administrasyası. Onların da başında İlham Əliyev durur. Nezaret eləyə görebilmir. Görebilirse de bunun maraklarına, bunun halk talihine bigane münasebete imkan vermir ona. Neler oldu? Evvelki illerde teze seçilende dünyada hiç kes ellemeyen işleri Mehriban Əliyev'liydi. Mehriban Əliyev'nin prezidentin vice-prezident olması özü Azerbaycan Devlet Kanunu vericiliğine ziddi. İki qohum adam eyni devlet məsul devlet vəzifəsini tutabilmezdi. Birdi mi, ikidi mi? Özü kanunları pozan adam başkasına həqiqət tələb edebilmez. Mən demirəm. Belə o bir neçə dostlarımız çıxış edəndə deyirdi. Təzyiq göstərək, belə eləyək, xeyr. Ağılla, zəka ilə hamımız Azərbaycan Xalq Parlamentinin ətrafında birləşib yerlərdə xeyirxah adamların, düzgün əqidəli adamların, şəxsiyyətli adamları ətrafımızda birləşdirməklə Azərbaycanda qanunçuluğu, həqiqəti bərpa eləməliyik. Doğru. Yaxşı olardı ki, dövlət özü bu vəziyyəti görüb anlayıb, çıxış yolunu özləri tez tapmaya çalışsınlar. Ama bugün her şeyi yaradan o nazirlikler. Milli Meclis ise Milli Meclis'e her hansı bir səmimi kararına inanmır. Diğer təşkilatlardan, partiyalardan danışırdık. Gebele götürək. Aparıcı Hakimiyet Partiyası olan ya son 5 ildə, 7 ildə xalqın rifahı üçün olan hansı bir məsələni dövlət qarşısında qaldırır. Ona göre ki, mən heç vaxtında hansı partiye ki mensup değilim, partiyalardan danışmamışam heç vaxt. Bugün de danışmak istəmirəm. Mənimki dövlətimin hakimiyyət orqanlarıdır. Qaytarın haqqımızı, qaytarın ədalətimizi. Biz əzimkarlıqla bunu sizdən,
Xeyirxahlıqla bunu sizdən tələb edirik. Belə olmaz. Belə olmaz. İnsanlar bugün bir xəstəsi olan adam yeganə çıxış yolu torpaqlarını satmaqdadır. Sonra ne edəcək? Sonra onun nəsli ilə dolanacaq? Azərbaycan Respublikası Prezidentinin fərmanı var idi. Azərbaycan əhalisini başdan başa tibbi müayinədən keçirək. Keçirdiler. Geldiler 2 günde siyahları götürdüler, çıktılar gittiler. Bu da oldu əhaliyə baştan başa tibbi muayene. Niye? Görmüyor. İcra ve nezaret. Nezaret niye yoktu icraya? O günleri qeyd elədim mən birinci çıxışımda. Zaqatalada 2012 yılda olan zəlzələnin nəticələrini aradan kaldırmak için ayrılan pula nəinki Zaqatala, Qaf, Zaqatala, Bəlakəni baştan başa yeniden tikmək olardı. Baştan başa yeniden tikmək olardı. Hani? Niye o boyuna milyonları bırakıp bunun icrasına nezaret olunmadı? Başlı başına bırakıldı. Sağa sola xərcləndiler. Niye əhalinin evlerinin təmirinə göre bir qəpik de alan bir nefer olmadı? İndi gel fövqəladə Allah'da siyahları kaldıran, bakın görün neçə tonlarla tikinti materialı, neçə tonlarla semen, ne kadar erzak zəlzələ bölgesine gönderildi. Kim alır? Heç kəs. Bir tane orada şahsiyyətli bütün o əhatələrdə, dövrlərdə General Orucali Hacıyev cənablarını gördüm. Vətənpərvər kimi, əsir kişi kimi xalqın içindəymişəm, göstəriş verən, çatışmamazlıqları aradan kaldırmaya çalışan. Belədir. Oyundur. Murtuzalı bəy, çox Təşəkkür sağ olun. ederim. Çox gözəl danışdınız. Mən də istəmədim sizi saxlayam. Mən sadəcə istəyirəm bir videonu göstərəm. Balaca bir videodur. Bakın görün məmur necə davranmalıdır insanlarla. Bu Türkiye'de baş verir. Türkiye'de ses yarısı. Terazi nerede? Senin terazi? Ben terazi sen hiç kullanmıyorsun anlaşılan. Hiç kullanmışlar Böyle. O teraziyi vatandaşın göreceği bir yere koyacağız ve tartarak vereceğiz. Vatandaş görmek istiyor. Diyor ki ben ne ürün alıyorsam gramajını görmek istiyorum. Kaç gram olması lazım? Lahmacunu nasıl çekiyorsunuz? Yumaktan kaç lahmacun çıkıyor? Ben bunu çok deyəsən keyfiyyətli alınmayıb, ama grupa koymuşam, Ava Media qrupundan baxın orada. Deməli, bələdiyyə sədri gəlir, çörək satanın yanına, insan kimi, adam balası kimi davranır Türkiye'də. Deyir ki, nə qədər olmalı, tərəzini qoy bura, cəmaat görsün, çörəyi çəkəndə, pişirəndə tərəziyə qoyuna. Məsləhət verir, yanında bir nəfər gətirib ki, gəl bunu bax belə çək görək, özümüz çəkək. Yani bineyi baştan Osmanlı dövründən biz o kinolara baxırıq ki, o dövrdən dövlətin rəhbəri xalqının o bazarınla belə maraqlanaraq görün buna verilən çörək keyfiyyətlidirmi, çəksi düzdürmü, çəksi yerindədirmi, bizdə isə məmurlar ancaq gəlir insanları məhv eləmək üçün, amma eyni millətik də, eyni millətik, o da bizdə, təəssüflə bizdə belə. Telman bəyin birdən yenə işıqlar sönər, qoy Telman bəyə söz bilə, Telman bəy buyurun, həm sərhədlərdən, həm də digər məsələlərdən buyurun, danışın. Bir daha akşamınız hayırlı olsun. Temur Bey, sizin o gösterdiğiniz videoya bir epizod benim yadıma düştü. Onu Alsakallar danışırdı. 1918. yılda Kafkas İslam ordusu Azerbaycan'a gelip Azerbaycan'ı Ermeni-Rus elinden xilas edildikten sonra deməli Gəncə şəhərinə o ordunun bir komutanını Gəncə şəhərinə nəzarətçi qoyurlar. Ki sen şehirdeki kanunsuzluqlara bak. O komutan gelir görür bir köre mağazasının, donuz bir köre mağazasında bir nefer köreyi düzgün satmır. Buna deyir ki sen düzgün sat, cemaatla düz rəftar elə. Eğer fırlanıp gelip seni bir de tutsam seni cəzalandıracağım. Gelir hərlənir, gelir görür yine bu onun kimidir. Böyründekiler o askerlerine deyir ki getirin onu. Onun kulağından o direğe mıxladır. Ki senin kulağın eşitmedi, benim dediğimi. Direğe mıxladır. Gidip bunlar biraz durandan sonra böyündekiler de Allah yolunsun. Bu defa gelse seni öldürecek. Neyle? Kaç kulağını çır kaç. Gidip bir de fırlanı gelir bu yoktu. Değil hınzır oğlu hınzır. Kulağını kopardı kaçmış. Şimdi bilirsiniz mi?
bugün bizdə bu vəziyyət deyirsiniz. Bu sənədlərin açılmağıyla bağlı düz indi bizim rayonumuzdan kənara getmək, yəni Ermənistandır. Təbii ki, ora gedib gəlmək mümkün deyil. Amma əgər sənədlər açıq olarsa və Gədəbəyin bu gözəl sünkar mənzərələri var, gözəl meşələri var. Ora investisiya qoyursa, ora imkan versələr, Gədəbəyin özünün imkanlı olanları var. Ora imkan versələr, burada gözəl turizm inkişaf edər. Bizim rayonun bir 30'a yaxın mineral suyu var. Turşu deyirlər, Narzan. Onların ətrafında gözəl ucuz oteller imkan versələr, yəni yenə deyirəm, rayonun imkanlı olanları var. Onlar eləyərlər. Və bu turizmdən rayon nə qədər mənfəət götürər. O demək deyir ki, elə biz xarici harasa çıxaq. Amma bunlar bugün sənədin bağlanmağıyla və deyim ki, o turizmdən gələn o yaxın kəndlər ki var, o meşə masiflərinə yaxın, o kəndlərdə ailələrin dolanışığı çox gözəl olar. Təbii ki, yayda ailələr var ki, Aran rayonlarından gəlir, elə Gəncə şəhərindən falanlar istirahət dincəlmək üçün. Buna imkan verirlər. Yəni bu ölkədə dediyiniz kimi hər şey bərbaddır. Hər şey demək olar ki, monopoliya alınır və bir işler bundan bak eli yadımdan çıkıyor. O Erdoğan'ın oğlu Bilal Erdoğan geldi, burada bir tedbir geçirdi. Tedbirin adı neydi? Güzel çadırdan güzel bir kent salmıştı. O tedbir geçirildi, gitti. O değildi ki ben ilde bir defa gelip tedbiri geçireceğim ama sonra ne imkan vermediler. Ve orada dağıldı gitti. Bizim her taraflı ama indi Gürcistan bize münasipti, belki yakındı. Aramız Gürcistan'la bir uzakbaşı, yani Səryaz keçidindən nəzərdə tutulan 150 kilometre. Əlbəttə Səryaz da açılsa, bizim Gədəbəy cəmaatı da özünün o dolanışığı üçün, yəni o subtropik meyvələrdən gedir söhbət. Bugün Gədəbəydə o naringidə, mandalin deyilən naringinin kilosu 3 manat 50 qəbit, 3 manat 50, 4 manatdır. Təsəvvür edirsiniz. Amma bu Gürcistan'da təbii ki çox ucuzdur. Bu hansı insardadır, hansı monopoliyadadır. Heç kəs bura kənardan işini gətirə bilməz. Digər Səryaz bölgələrində, məsələn, Rusiyanın yaxında falanı. Belə bəlalarımız o qədərdir ki, bununla bir elə bayaqlarda bizim dostumuz Müslüm bəy mənim bir yazımı etiraz edib. Partiyaların birləşməyə yığıldılar. Orada deyirəm, qardaş, o partiyalar bir çubuğunla idarə olunur. Sen onlardan gözleme ki, onlar birləşib, sana gəlib gözləm, mənə bir yere attır ki, sen təbliğat aparma falan. Dedim, ben təbliğat aparmıram. Ben düz deyirəm. Onlar oraya yığılmıştılar. Onların özləri, o 24 partiya özü yığılıb, icras keçirib, xalqın vəziyyətini bəyan edə bilməzlər. Ve orada dirjor çubuğundan idarə olunur. Yığılırlar, dirjor çubuğundan idarə olunurlar. Deyim, qardaş, Müslüm Bey təbliğatı o cür aparma. Təbliğat var ki, bizim yegane xilas yolumuz Azərbaycan Xalq Parlamentidir. Sen təbliğatı belə yapar. Sen deme ki partilerin hakkında təbliğat aparma. Mən neyse arakatanlık edeceğim. Partiyalar bu zat partiya değil. Bu zat ben o partiye hesap edemiyorum. Ona göre ki o partiyalar çürüyüblər, artık yoktular, artık idare olunurlar. Ekseriyyəti idare olunur. Bunu inciməsinlər. Kimse bunu ilah tutama. Benim fikrim budur. Çünkü ben 13 il ben Klasik Xalq Cəbhəsi Partiyasının üzvü oldum. Ve gördüm ki sonunda gördüm ki yok bu sükuttur, yatır. Böyle ben hiç şey yoktu. Bir nefer genç cəlb olunmur. Ve ben deyəndə ki gəlin partiya girərsən o sizin partiyada ne var? Orada ne yaşıyorsunuz? Ne var orada? Biz yazılar oraya neyiniyək? Yani bu vəziyyətdədir. Ölkəni bu çare, çıxış yolu yalnız bu hakimiyyətdən kurtarmaqdır. Yani uzun uzadı bütün problemlerin hamısı, her bir şey, bu bağlıqlar, bu falan, elə burada bizim bayaqda qeyd elədim,
bu qızıl şirkəti bizim rayonu məhv edir. Hətta 2007-ci ildə bu şirkət hələ gəlib burada qurmaq istəyirdi. Ekologiyadan gələn bir xanım o iclasda dedi ki, mən dedi öz vətəndaşlıq borcumu yerinə yetirib deyirəm. 10 ildən sonra Gədəbəydə kütləvi xəstəliklər yayılacaq. Xərçəng yayılacaq. Vərəm yayılacaq. Kütləvi xəstəliklər yayılacaq və ölü uşaqlar doğulacaq. Yarımçıq döllər olacaq falan. Bunun dedi 10 ildən sonra fəsadlarını görəcəksiniz. Bəli, mənim xanımın dedikləri mənim yadımdadır. Bugün əlbəttə onların hamısı var. Sizdən kim deyək, Nurəddin bəy kimdir qeyd elədi, talismaniyadır falandır, hamısı deməli bu ekologiyanın, atmosferin körlanmasıdır. Hamısı körlanır. Mən 80 yaşım var. Mənim bugün belə bu enerjidə qalmağımı mənim 50-60 il yediyim o təbii qidaların hesabına mən bugün belə bu vəziyyətdəyim. Amma var ki, bu hakimiyyətin devrində, vaxtında dünyaya gələn uşaqların hamısı cılız, hamısı zəif, hamısı oram ağrıyır, özündən var. Çünki qidaların hamısı zəhərlidir. Bakıda Azərsunun bir böyük bir ambarı yandı. Kimya maddələrdir. O kimyəvi maddələrdən bu xalqa ərzaqlar, yağlar filan hazırlayıb verilir xalqı. Bu hakimiyyət demək olar ki, bu ölkənin, bu xalqın genofondunu məhv eləməyə proqram, bunların proqramı var. O deyirlər, eləməli atasının vəsiyyətini yerinə getirir. Atası belə vəsiyyət eləməyib, bəlkə də eləyib ki, sən hakimiyyətdə qalmaq üçün bu millətin genofondunu məhv. Yəni ki, vəsiyyəti belirləyib. Təşəkkürlər Telman bəy. Telman bəy, bir qısaca sual verim mən sizə. Siz də qısa cavab verin, xahiş edirəm. Buyurun. 80 yaşında bir insan olaraq Allah sizə can sağlığı versin. İndən sonra təşəkkür ederim. Yaşayın və sizin gibi insanlar əslində çox yaşamalıdır ki, çoxlardan nümunə olsun. Görsünlər ki, belə bir insan həyatda elə belə hədər yaşamıyor. Doğrudan da insan belə yaşamalıdır. Bu cavanlar niyə öz həyatlarını dəyişmək istəmirlər? Cavanlar niyə biganədirlər bu qədər talelərinə, həyatlarına? Bunun hamısı bu hakimiyyətin apardığı o xalqın məhv eləməyə yönəlmiş siyasətdir. O, mən sizə demişəm də, mən bir neçə nəfəri bu milli müqavimətə falan cəlb edə bilmişəm. Demək olar ki, bir xof var. Bir-birinə necə deyim, belə ki deyir, belə söhbət edəcəm, deyir ki, indi bəydim, müəllim deyirsən, sonra buradan bir əngəl çıxmaz ki bizə. Belə bir vəziyyətdir. Bu hakimiyyətin məqsəd yönlü apardığı siyasətin nəticəsi. Təşəkkür edirəm. Burada biz çalışmalıyıq. Çalışmalıyıq ki, bu vəziyyəti aradan qaldıraq. Biz, bax, bugün biz namizədliyimizi vermişik və hər Azərbaycan bölgesinin təbii ki, bölgələrində yəni sağlam düşüncəli, belə deyək, sağlam düşüncəli bizim sağlam düşüncəli o mənada ki, yəni haqqı tələb eləməyə bacaran insanlar da çox azdır. Çox təəssüf ki, çox azdır. Amma biz çalışmalıyıq. Var gücümüzdən çalışmalıyıq ki, bu vəziyyət düzəldək və xilas yolumuz, yenə deyirəm, xilas yolumuz xalq parlamenti inkişaf elətdirmək və inşallah o gündə dedim, xalq parlamenti mənim Qoşqar dağı elə çıxanda görürəm. Mən bənzətdim ki, artıq onun qarşısını heç nə ala bilməz. Xalq parlamenti o Qoşqar dağı kimi ucalmaqda, yüksəlməkdədir və inşallah xilasımız da odur. Başqa yol görürüm. Bilal qardaşımıza söz verək, görək Bilal qardaşımız nə deyir bu məsələlərlə bağlı. Buyurun Bilal bəy. Çok sağ olun. Söz verdiğiniz için. Bu səhiyələrdən danışanda mən biraz az danışdım. Bəli. İndi sərbəst danışın nə qədər istəyirsiniz. İnsanların Məsələdir. buyurun Deyirəm, indi sərbəstsiz, nə qədər istəyirsiniz danışın, buyurun. Sərbəstsən deyil, nə qədər istəyirsən danış. səhiyyə bugünkü gündə heç kəsi sağaltmır. Yalnız o vəziyyətdə onları
sağaldır ki onlar her ay müntəzəm olarak derman içsinler ve derman mafyasının pulunu ödesinler. Bu işte təzyiq, şeker hastalığı ve başka hastalıklar da aynı formadadır. Ona göre de ben bugünkü günde ne dermanlara inanmıram, ne həkimlərə. Allah bana veren can sağlığını minnettarım var Allah'a. 70 yaşım bitir. Bugünkü günde Kur'an'da ayet var. Oruç tutun ki sağlam olasınız. Ancak demek olar ki ben tanıdığım adamların arasında olabilir 2%, 3% adam oruç tutur. Hatta həkimlər indi bilirler ki ve özleri de sübut edir ki şeker hastaları belə oruç tutma olar. Benim 74 yaşlı qonşum var. Şeker hastasıdır. Müntəzəm dərmanını işlədə oruçluq vaxtında içmir, eyni zamanda orucunu tutur. Eğer Kur'an ne deyirsə, o Kur'an indiyə kimi heç kəs onun dediklerinde səhv tutmuyubdur. Ben bugünkü günde Allah'a inandığım için bu ayaqda söhbət edim ki, Allah Teala məni həkimlərə salmasın. Həkimlərə mən inanmıram ve eyni zamanda dermanlara da inanmıram. Hamı bilir ki, hatta YouTube'da da şeyleyenler var ki, hansısa devlet Azerbaycan'a derman göndermeye firma imkan edildi. Ki bizim vatandaşlar o dermanın terkibini değiştirmek isteyipler. Bu YouTube'da var. Qaldı sərhədlərə, ben Balaçan rayonunda yaşadığım için bizim Balaçan ve Zaqatala ərazisində Gürcistan əsilli çok soydaşlarımız var. Onların gəlib gitmesi için həddindən artıq çətin vəziyyət yaranır. 5 ilə yaxındır ki, sərhədlər bağlıdır. Ne kadar bak bağlı qalmalıdır? Bu kim hesablayır bunu? Hansı məqsəd güdülür? Yuxarıda oturanlar yəqin ki, onlar bize onu başa sala bilmirlər. Əvvəlki vaxtlarda bir ay artırırdılar vaxtını, bu sərhədlərin bağlı olmasını. İndi artıq 2 ay keçiblər. Deməli, insanlar sustukça bunlar elə vaxtı da elə istədikləri kimi artıra bilirlər. Mən buradan deyirəm ki, əminəm ki, Allah qoysa aprel ayına devlet özü də qərar verəcəkdir buna. Mən artıq ona əminəm. Ona görə ki, 1-2 dəfə çıxışından sonra mənim dostum, tanışım hamısı müraciət eləyir ki, ne yapıyorsunuz? Deyirəm, bax, siz nə vaxt başlayasınız? Ola, biz də sizi gözləyirik. İnsanların əksəriyyəti elə bir ki, mövqe gözləyirlər. Necə olsa da biz bu işimizlə, mən şəxsən özüm fəxr edirəm ki, xalqımın sözünü deyirəm. Məndən əvvəl danışan Telman bəy də, Müsadib bəy də müəllimdilər. Çox gözəl ürək sözlərini dedilər, çox da gözəl danışdılar. Mən mühasib olduğum için her çıxışımda bir rəqəmlə izahat vermək istəyirəm. Adi biz sürücülük için verilen, biz daverenöz deyirik. Bunun fərqini izah eləmək istəyirəm. 22 manat 50 qəpiyə olan sürücülük maaşı için verilen sənəd indi olub 35 manat 40 qəpik. 35 manat bunların aldığı puldur. Hatta yanındaki 40 qəpik nədir? Təsəvvür eləyin ki, kassanın əməliyyatı üçün biz pul veririk. Xəzinədarın işi üçün biz pul veririk. 40 qəpik hər adamdan pul alanda xəzinədar bizdən 40 qəpik də pul alır. Bu asan xidmətdədir. Təsəvvür eləyin. Biz xəzinədarın pulunu ödəyirik. Əlavə 25 manatdan 35, 22 manatdan 35 arasında təxminən 30% fərq var. 30%. Mənim neçə dəfə pensiyam qalxıbdır, 30% hələ qalxan mən eşitməmişəm. 7%, 8%, 11%. Bu rəqəmləri bizim nazirlər, dövlətimiz nəyə əsasən qaldırdığını mən başa düşəmirəm. Mühasib olsam da başa düşmürəm. Gəlin,
biz danışdıqlarımızda ümumi söhbətlər çoxdur. Elə ümumi söhbətlərimizin əksəriyyətini bizim xalqımızın hər biri gözəl bilir. Mən danışdığım elə adamlar var, söhbət elədiyim adamlar var. Hamısı məndən yaxşı başa düşür bunları. Yalnız bizə nə lazımdır? Danışığımızda insanlar hiss eləsinlər ki, bizim danışığımızda qorxmazlıq var. Və o qorxmazlığı onlar özlərinə bir siper götürsünlər və özlərində təskini alsınlar. Əksər insanlar qorxurlar. Mən bu fikrim var. Sizə bunu bildirmək istəyirəm. Qaldı ümumi müharibələrin olmasına, Rusiya ilə Amerikanın sazişinə, bunlar heç də bizim ən çox arzuladığımız Türkiyənin vəziyyətinə yaxşı deyil. Mən Allah'tan Türk qardaşlarımızın, Türk dövlətimizin sabit olmağını arzulayıram. Eğer Türkiye'de sabitlik olarsa bizim de sabitliyimiz var. Amerika ile Rusya'nın birleşmesi yalnız bizim ziyanımıza gelir. Niye? Rusya bütün Orta Asya devletlerini öz nəzarəti altında saxlayacaq. Amerika ona kömək edəcək. Amerikanın onunla beraber olması Türkiye'nin zəifləməsi deməkdir. Ola bilər siyasətçilər mənim səhvimi tutarlar, mən siyasətçi deyiləm. Bu mənim öz fikirlərimdir. Təşəkkür edirəm Bilal bəy, çox sağ olun, var olun. Bizim bir telefon xəttimizdə dəyərli Birxan bəy var, çox hörmətli, mənim də çox xətrini sevdiyim Birxan bəy. Buyurun, eşidirik sizi, söz demək istəyir Birxan bəy. Hamınızı salamlayıram, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Bayramlarınız da mübarək olsun. Var olun. Təşəkkür, axşamınız xeyir. Mən bir şey demək istəyirəm. Burada əvvəl mən bütün dinləyicilərə, hamıya müraciət edirəm, məni tanıyanlara ki, Azərbaycan Xalq Parlamentinə üzv yazır. Çünki yeganə adı nədir, təsdiq olunmuş təşkilat budur. Sözümüzü orada deyə bilirik, orada hərəkət edə bilirik. İkinci, mənim bu deputatlığa namizədlərə mənim bir sualım var. Hamı buradakı çatışmamazlıqdan danışır. Çatışmamazlığı hamımız bilirik. Ancaq yaxşı olardı ki, qarşınıza nə məqsəd qoyursunuz, nə eləmək istəyirsiniz, nə eləmək olar? Misal üçün, burada biz deyirik ki, cəmaat, gənclər zəifdir, gənclər qorxur, heç də elə deyil, vallahi elə deyil. Siz təsəvvür edin ki, burada yaşayanlar bilir. 3 nəfər, 4 nəfər bir yerə toplanan kimi başlarını üstün kəsdirirlər. Burada nə söhbət edirsiniz, aynen belə. Burada azad söz deməyə imkan yoxdur. Ona görə də Azərbaycan Xalq Parlamentindən onu xahiş edirik ki, bu məsələni xarici təşkilatlarda qaldırsınlar və azad söz deməyə imkan yaransın. Onda görərsiniz ki, burada nələr olacaq, nə olacaq. Yaxşı, sağ olun, mən bunu demək istəyirəm. Var olun, təşəkkür edirəm. Təşəkkür edirəm Birxan bəy. Birxan bəy deyir ki, xalq qorxaq deyil, sadəcə şərait, imkan yaradılmır bu məsələyə, maneçi törədilir. Buyurun, dəyərli Əvəz bəy, sizin növbənizi, sonra Süleyman bəyə söz verəcəyik. Buyurun, Əvəz bəy. Bir daha Timur bəy, Azərbaycan xalqını salamlayıram. Azər Fürüdüm ailəsini xüsusi olaraq salamlayıram. İlk öncə bu sahibə Qafarov haqqında bir iki kəlmə demək istəyirəm. Bununla Putin order verməni təsdiqlədi ki, yəni ki, Azərbaycan mənimdir. Yəni ki, Azərbaycan parlamenti Rusiyanın bir vilayətinin demək olar ki, orada olanların hamısı demək olar ki, Rusiya vilayətinə, Azərbaycan adlı Rusiya vilayətinə xidmət edənlərdir. Yəni, bununla Putin bu demək istədi. Duması da duması. Putin'in duması. Yəni ki, Azərbaycan bu son 30 ilin devirlərə ayırmaq mənim şəxsi fikrimdir. Düzgün olmaz. Hansısa şəxslərə, fərdlərə. Yəni, Azərbaycan doğrudan da Moskvadan gələn bir proqramla 30 ildə idarə olunur.
Yəni ki, Moskva təmsilçiləri demək olar ki, bizim son illər məsələn Naxçıvanda deyək ki, başqa metodla, fərqli bir metodla bu cəmiyyəti necə idarə etmək olar metodları ilə idarə edirdilər. Məsələn, Vasif Talıbovu xan kimi tanıdırdılar. Gəncədə başqa cürə, Şəmkirdə başqa cürə. Yəni bunların hamısı nəticədə o Moskva, Kremliyə xidmət edirlər. Yəni ki, bunların hamısı bizim düşmənlərimizdir. Ona görə ki, düşmən olmayan, bax bizdə Temur bəy, bir də məsələyə siz nəzərinizə çatdırın. Vasif Talıbovun devrində bizdə Ordubadda Gəmi Qaya adı ilə bir 8-10 kilometrlik, 15 kilometrlik məsafədə elektrik stansiyaları çəkirdilər, yəni Gəmi Qaya. Yəni güya Ordubadı, Culfanı elektriklə təmin edəcəkdilər bunlar. Bir də olmamış kimin İrana satacaqdılar elektriki buradan. 100 milyonlarla pulu Arazın kənarına töküblər. İndi elə də qaldı işlər qutarıb bağlanıbdır. Yəni bunu demək istəyirəm ki, yəni bu bir düşmən elə bilər. Düşmən də kimdir? Düşmən də bəllidir ki, yəni Kremldən gələn proqram kim onların himayəsindədir, hamısı bizim Azərbaycan xalqının düşmənidir. Yəni ki, bu fərq eləməz, bu Vasif Talıbovdur, bu Kərəm Mustafayevdir və yaxud da deyək ki, Xanlar Vəliyevdir, Nəcbəddindir. Bax, tərtər hadisələrin kim törədə bilər ki, Azərbaycanda, Azərbaycan ordusunun başına bu kim gətirə bilər ki? Yəni biz mənzilə düzgün istiqamət götürməyimiz üçün, düz getməyimiz, həm də tez çatmağımız üçün, yəni hədəf bir olmalıdır. Bizim hədəfimiz Rusiyanın burada qurduğu, deyək ki, imparatorluqdan xilas olmaqdır. Yəni biz bu hədəfimiz belə olmayana qədər, biz ayrı-ayrı qollara ayrıldıqsa ki, bu gün nə bilim, devirdə bu yaxşı idi, o pis idi, filankəs getdi. Kiməsə ola bilsin, düşər həmin devirdə bitki artıq çörək çata bilər. Ancaq yəni bunların hamısı ümumilikdə düşünəndə, görəndə ki, baxsan görsən ki, bunların hamısı eyni bir metod. Yəni bizim ordumuza kim bu qədər işgəncə verə bilər? Özümüzdən olan niyə versin? Səbəb nədir ki? Demək düşmən mi? Düşmən də hədəf bəllidir. Düşmən də kimdir bəllidir. Bu yəni ki, sahibə Qafarova haqqında verilən order haqqında dediyim bir kəlmə. Bir də sərhədlər haqqında demək istəyirəm. Temur bəy, bu Naxçıvan özü bir xüsusi yerdir da. Çünki xüsusi yer deyəndə, yəni ki, 30 ildir blokada vəziyyətini yaşayan bir Naxçıvan vardır. Bu sərhədlərin də bağlanması, bağlı olması, bu monopolçulara da, yəni monopoliyana məşğul olanlara daha böyük fürsətlər, imkanlar əlinə keçiribdir. Yəni ki, məsələn, bunlar fürsətdən istifadə edib bütün ərzaq malların, deyək ki, dərmanları, yəni üzürlü sayın, tikinti materialların, bütün hər şeyin qiymətini, məsələn, sərhədlər açıq olanda deyək, 1 manat bir malın üstünə qoyurdularsa, indi 5 manat. Rəsmən Naxçıvanda olan hər bir ailənin demək olar ki, büdcəsindən, aylıq büdcəsindən ən azından 500 manat oğurluq edirlər. Hər ailənin cibinə girirlər. İnan, insanlara o qədər problemlər yaradırlar ki, bu monopolistlər, yəni ki, Naxçıvanda olan bugünkü deyək, bugünkü də bu uzun il, 30 il ki, hakimiyyət deyək. Bugün elə vəziyyət yaradıblar ki, insanları kənd təsərrüfatından belə girgəndiriblər. İnsanlar kənd təsərrüfatına məşğul olmaq demək olar ki, istəmirlər. Nədən? Səbəb nədir? Bax, o zaman gələn, o vaxt gəlir ki, kəndçi, məsələn, kənd təsərrüfatına məşğul olmaqdır. Kəndçiyə elə bir suvarma problemi yaradırlar ki, yəni insanlar bilir ki, mal olmasın, yanıma daxılı batsın, əkdiyi şey hasil olunmasın, yəni ki, əlində qalsın. Bazarda elə ucuzluq, həmin vaxtlar kəndçi malı çıxanda, həmin vaxtlar o monopolçular elə bir ucuzluq yaradırlar, bir 10 günlük ki, kəndçi malı maya dəyərini çıxartmasın ki, yəni gələsi il nə kənd təsərrüfatı ilə, nə heyvandarlıqla, heç nə. Çünki su olmayandan sonra, Temur bəy, nə kənd təsərrüfatına məşğul olmaq olar, nə heyvandarlıqla məşğul olar. Bunlar bir-birinə bağlı sahələrdir. Yəni ki, hər kəs bunlar bilir, elə deyilmi? Yəni ki,
bugünkü gündə Ordubad rayonunda, yəni Naxçıvanda pomidor nədir ki? Pomidor 4-5 manat arası dəyişir. Hansı ki Bakıdan gələn Quba alması 3 manat, 4 manat arasındadır. Xalq, yəni demək istəyirəm ki, xalq pərişan haldadır da, çox pərişan haldadır. Bu vəziyyəti görən xalqın çıxış yolu nə ola bilər ki? Çıxış yolu iş yox, güc yox, savxoz yox, kolxoz yox, savxoz yox, nə bilim, iş yox da. Nə elə bilər xalq? Xalqın ancaq bir işi qalır ki, yavaş-yavaş köçsün, getsin buralardan. İnan, mən yaşadığım kənddə demək olar ki, gənc nəsil itmək üzrədir. Bu yaxın illərdə bunun qarşısı alınması demək olar ki, 3-5 ildən sonra burada gənc nəsil Rusiyanın o bəzi oblastlar var, oralarda mən çox olmuşam o tərəflərdə, gənc adam tapa bilməzsən. Hardasa babulyalardır, dedişkalardır qalıblar. Burada deyilə ona gedir. Bunun üçün nə etmək lazımdır? Mən dünən, məsələn, baxırdım Azərbaycan Xalq Parlamenti iclasına, çox möhtəşəm idi. Yəni ki, orada hər bir millət vəkilinə təşəkkür edirəm. Azərbaycan xalqı inanın, çoxdan belə aydınlarını az idi. Orada indi dünən hörmətli Qurban bəy, Ərəstun bəy, Namizəd bəy, yəni konstitusiya başa düşənlərə konstitusiya dilində, sadə insanlara sadə dildə anlatdılar ki, Azərbaycanda sərhədlərin bağlanması hansı fəsadlara yol açır. Bu da indi mən nəzərinizə çatdırdım. Yəni ki, necə çatdırdımsa, üzürlü sayın. Yəni danışaq. Yəni siyasət Əsas odur ki, siz xalqın içindən gələn insanlarsınız, xalqın sözünü deyirsiniz, o problemləri deyirsiniz. Buna görə də demək istəyirəm ki, vallah mən də hər bir kəs kimi 30 ildir sizin kimi Teymur bəy, dünən Azərbaycan Xalq Parlamentində olan hər bir millət vəkilinə təşəkkürümü bildirirəm. Mən də sizin kimi, yəni ki, orada Qurban bəy, Namizəd bəy, Ərəstun bəy, Oqtay bəy, Cavanşir bəy, hamınıza çox təşəkkürümü bildirirəm ki, belə möhtəşəm bir düşüncə elə bir toplamısınız bir yerə. Ona görə də Azərbaycan xalqından həm xahiş edirəm, həm də elə bil ki, bir insan kimi tələb edə bilərəm ki, bizim birlikdən başqa çıxış yolumuz yox. Bu da çıxış yolun aydınlarımız qoyublar ortaya. Bax, seç, azad ol. Bax, mən də Azərbaycan xalqına buradan demək istəyirəm ki, bax, Azərbaycan Xalq Parlamentindən başqa birlik yerimiz mən şəxsi fikirlərimdə yoxdur. Ona görə də Azərfürüdüm ailəsinin ətrafında, ABA mediası ətrafında tez-tez aydınlarımız adlandırılır. Milli müqavimət hərəkatımız var. Milli müqavimət hərəkatına qoşulmaq. Var, bəli. Xural TV-yə abunə olmaq, dəstəkləmək. Yəni ki, başqa çıxış yolu doğrudan da Azərbaycanda yoxdur. Azərbaycan xalqın 30 ildir bu ekranlardan düşməyən yalancı o avtobus müxalifətçi kimi sıramışdılar. İnanın, mən də çox inanardım. Mən də harısı Azərfürüdüm ailəsinə ailə üzv olmayana qədər mənim də, düzdür, o vaxt mənim smartfonum da yox idi. Evimdə internetim də yox idi. Ancaq qonşuda, dostda tanışdırılanda tez-tez Qənimət Zahidi kanalını izləyərdim. Doğrudan da mən onlar həqiqətən də bir Azərbaycan bir xilası kimi hesab eləyirdim. Mən sonradan düşünürəm ki, ay Allah, bunlar necə Azərbaycan xalqına bu qədər fırıldaq gəliblər. Yəni, bu qədər halda, insan bu qədər öz xalqın, öz torpağında doğulduğu torpaqda insanlar bu qədər aldadarmı? Nəyə görə, səbəb nədir? Özü anlatacaq. Bir qarın çörəyi, o çörəyə insan bu boyda 10 milyonlu xalqı köçürdər bizim torpağından. Bizim xalqımız qutarıbdır. Bizim, inanın, bugünkü gündə bizdə, bugün savxoz, kolxoz, nə bilim, nəsə, aslında bizim insan resursumuz yoxdur onlar işlətmək üçün. Demək olar ki, insan resursu qutarıb buralarda. Yəni ki, demək istədiyim odur ki, gözəl Azərbaycan xalqı, çıxış yolumuz
Azərbaycan Xalq Parlamenti. Bax, gözəl namizədlər, dəyərli insanlar. Gəlin, qoşulun, dəstək olun, Azərbaycanımızı xilas edək. Azərbaycanımızı xoşbəxt gələcəyə aparaq. Yoxsa sağ olun, bu qədər. Teymur bəy, inanın hərdən adam danışanda kövrəlir ki, bu qədər sərvətin olan bir ölkədə yaşayıram. Bu qədər gözəl insanları olan bir ölkədə yaşayıram. İnan, bizim o qədər gözəl insanlarımız var. Teymur var, Rus burada yox, Rusiyada, Sibirdə, inanın. Elə bilmən ki, Ordubad xalqı hər şeydən xəbərsizdir. Yox, Ordubad xalqı hər şeydən xəbərlidir. Ordubad insanların bir ayağı burada Salam Məlikdə, bir ayağı Maqadandadır, yəni Sibirdədir. Hamısının gözü buradadır, yəni hamısının qəlbi buradadır. Hamısının qəlbi Azərbaycan xalqı ilə döyülür. Vallahi Ordubad xalqı bütün bölgələrdəki kimin tərtər hadisələrini çox diqqətlə izləyir. Mən çünki maraqlanıram, öyrənirəm. Elə bir insan görmürəm ki, əvvəllər belə şeylər çox nadir hallarda olurdu. Məsələn, indi kimlə soruşursan tərtər hadisələri haqqında hamının məlumatı vardır. Mən elə bilirəm ki, insanlar siz aydınları Teymur bəy, başda siz, Qurban bəy, Namizəd bəy, Ərəstun bəy olmaqla sizi gözləyirlər. Sizin daha da, necə deyim, bu xalqı ətrafınıza toplamağı gözləyirlər. İnşallah. Var olun bəy. Çox sağ olun. Sağ olun bəy. Özünüzdən müğayət olun. Allaha əmanət olun. Namizədlərə də uğurlar arzulayıram. Bir daha Nurəddin bəy də təbrik edirəm. Naxçıvanın səlahiyyətli nümayəndəsi kimi Azərbaycan Xalq Parlamentində. İnşallah olar bəlkə bir gün yollarımız olar görüşərik. Bir daha təbrik edirəm Nurəddin bəy sizi. Hamınıza uğurlar arzulayıram. Sağ olun, çox sağ olun. Sağ olun. Allah'a emanet olun. İcazə versəz Süleyman bəyə söz verək. Namizədlərimiz sözlərini deyib bitirsinlər. Ondan sonra Nurəddin bəyə də söz verəcəm. Sizə də onunla da bitirək. Dəyərli Süleyman bəy, buyurun siz də eşidək. Çox sağ olun Teymur bəy. Hörmətli Əvəz bəy, bir neçə məqamlara toxundu. Mən bir 30 il əvvələ qayıtmaq istəyirəm, çox qısa danışacağım. Və burada Nurəddin bəyin də bəzi fikirlərini mən əlavə olaraq səsləndirəcəm. Bəzi məqamlar mənə daha bir 30 ili xatırlatdı. Hörmətli Əvəz bəy, bu blokada vəziyyətindən danışdı. Mərhum Heydər Əliyev gələndə, 91-ci ildə Naxçıvana gələndə məhz həmin blokada idi ki, işıq yox idi, qaz yox idi, heç bir şey. Bunu başa düşürdü, müharibə şəraiti idi. Bəli, ondan sonra müstəqillik əldə olundu. Heydər Əliyev də hakimiyyət devrildi. Heydər Əliyev hakimiyyətə gəldi və getdi. O dünyasını dəyişdi, yenisi gəldi. Amma bugün də Naxçıvan blokadadan çıxmıyor. Nə oldu bəyə? Nə dəyişdi? Heç bir şey dəyişmədi. Bu günah hamısı hal-hazırda İlham Əliyevin boynundadır. Bu birinci cəhət. İkinci bir cəhət. Hörmətli Nurəddin bəy yenə də 60-cı, 70-ci, 80-ci illəri xatırlatdı. Mən düzdür, o vaxtı 60-cı illərdə mən məktəbli idim. Belə deyək ki, uşaq idim, 70-ci illərdə məktəbli idim və həmin dövrlərdə biz pambıq tarlalarında pambıq yığan dövrlər yadıma düşdü. Məhz yenə də bir sizdə yox, hörmətli Nurəddin bəy, bütün Azərbaycan üzrə demək Aran zonası hər bir yer Ermənistandan, Gürcüstandan gedib ərzaq məhsulları, yağ alıb gətirilərdi. Əzizlərim, xatırlayırsınızsa, belə deyək ki, Azərbaycanda həmin dövrlərdə 60-70-ci, 80-ci illərdə istehsal olunmayan bir məhsul yox idi. Niyə görə biz yenə də alver üçün Ermənistana, Gürcüstana getməliydik. Axı biz özümüz istehsal eləyirdik o yağı. Baxın, nə dəyişdi indi? Heç bir şey dəyişmədi. Yenə də həmin fəlakət, yenə də 2 qatına, 3 qatına, 4 qatına daha da ağır bir vəziyyətə salınmış respublika, ölkə oldu. Qaldı quru sərhədlərinin açılması, bağlı qalması. Dəyərli namizədlər, dəyərli yoldaşlar, siz çox xüsusi qeyd edirsiniz. Bu önəmli bir məsələdir. Azərbaycan iqtisadiyyatı üçün, Azərbaycan əhalisinin rifahı üçün çox gözəl bir yəni ağrılı tərəfidir. Yəni bu sərhədlərin açılması çox gözəl olardı ki, əhalinin rifahı yaxşılaşardı. Mən özümün əsl nəcabətim Dağıstanlıdır. Yəni belə deyim ki, mənim bütün yaxın qohum əqrabalarım hamısı Dağıstanda, yaxın ərazilərdə yaşayır, sərhəddi keçəndə.
Təsəvvür edin, Allah hamının ölənlərinə rəhmət eləsin. O yollar bağlı olandan sonra mənim böyük qardaşım dünyasını dəyişdi, mən oraya gedə bilmədim. Təsəvvür edin, mən 2000 manata da bilet axtardım, tapa bilmədim təyyarəyə. Hansı ki, mən 8 saat ərzində oraya gedib, həmin məkana gedib, müəyyən işləklərimi görüb qayıda bilərdim. Bax, ən faciəli bu tərəfi budur. Mənim kimi minlərlə, 10 minlərlə insan belədir. İndi qaydaq Nazirlər Kabinetinə bizim cənab Əli Əsədova. Əli Əsədov, bildik. Sən də Rusiyanın adamsan, bunu bildik. Amma sən bura gəlib, səni baş nazir təyin ediblərsə, sənin səlahiyyətlərin daha böyük və bu xalqa daha çox töhfə verməlisən, hansı ki, sən xalqı ümumiyyətlə saymamazlıqdan gəlirsən. Sənin ancaq oturuşun orada hansısa bir müəyyən Nazirlər Kabinetinə ətrafda olan nazirləri idarə etmək, ətrafda olan nazirlərin hər hansısa bir hərəkətlərini prezident administrasiyasına çatdırmaq, sənin fəaliyyətin bundan ibarətdir, Əli Əsədov. Mən səni sadəcə olaraq bir nazir kimi o posta görmürəm, sənin digər bir tərəfdən ümumiyyətlə sənin heç o savadın da yoxdur ki, Nazirlər Kabinetində oturub nazirliyi idarə edə biləsən. İndi görürük, deyir, görünən dağan nə bələdçi. Biz fakt görürük. Mən yenə təkrar edirəm, dəyərli yoldaşlar, əzizlərim. İnsan fiziki olaraq qüsuru ola bilər, kar da ola bilər, kör də ola bilər. Amma normal bədəndə sağlam düşüncəli insan heç vaxt qanmaz ola bilməz. Bunlar bizə deyirlər ki, elə belədir. Axı, mən qanmaz ola bilmərəm. Mən hər şeyi görürəm. Mənim kimi milyonlarla insan hər şeyi görür. Siz nəyi təlqin eləmək istəyirsiniz bu cəmiyyətə? Bugün siz sərhədləri bağlı qoymuşsunuz, bütün insanları blokada şəraitində Azərbaycanda artıq heç bir şey istehsal olunmur. Yeri gəlmişkən bir şeyi qeyd edeyim. Bu yaxınlarda televizorda Rabitə və Texnologiyalar Nazirliyinin nəysə orada bir əməkdaşı çıxış edir ki, biz Azərbaycan ölkəsi xarici ölkəyə 200-ə yaxın məhsul ixrac edir. Mən bilmirəm o hansı məhsullardırsa və bəlkə də bizim xəbərimiz yoxdur onlar ixrac elədikləri bu məhsulları. Bunun nə qədər doğru olduğunu da mən araşdıracağım. İndi Teymur bəy, mən sizdən xahiş edirəm, həmin o şeylər siz daha çox tez axtarıb tapa bilərsiniz. Ona diqqətlə baxın, görək bu 200-ə yaxın məhsul nə Azərbaycan nədir ixrac elədiyi xarici ölkələrə. Mən çox, amma heç biri bundan danışırlar, amma açıqlama vermirlər hansı məhsulları ixrac edirlər. Bəyəm Azərbaycanda ixrac olunası brend hansısa bir mal varmı ki, İstər təsərrüfat sahəsində, istər qeyri sahələrdə, istehsal sahələrində. Nədir o brend mallar ki, xaricin ona çox böyük ehtiyacı var. Bugün kənd təsərrüfatı, Azərbaycanda kənd təsərrüfatı tamamilə 0 dərəcəsindədir. İstehsal, heç bir istehsal yoxdur. Bayaq yoldaşlar dedilər, kartof. Bugün əksər yerlərdən, məsələn, o da bağlanıbdır, Pakistandan kartof gətirilir, qeyri yerlərdən kartof gətirilir. 1 manat 30 qəpik, 1 manat 50 qəpik civarında, hansı ki o, belə deyək ki, gömrükdən keçir, 43, 47, 50 qəpik civarında keçir. Görün, nə qədər bu nədir bəy? 1 manat 30 qəpiyə, 1 manat 50 qəpiyə bu əhalinin ümumi gündəlik tələbatına lazım olan bir tələbəz məhsuludur, hansı ki insanlar onu heç ala bilməyən insanlar var. Mən onun şahidiyəm. Şəxsən Ağdaş rayonunda kartof ala bilməyən insanları, nəinki kartof, gündəlik çörəyi ala bilməyən insanları mən tanıyıram. Nə edək, əzizlərim? Bizim işimiz yalnız məsələn tələb etmək. Bu hakimiyyətdən, ya qardaş, əgər idarə edə bilmirsənsə bu ölkəni, əgər insanları rifahını yüksək səviyyəyə çatdıra bilmirsənsə, ən azından orta səviyyəyə çatdıra bilmirsənsə, deməli sən öz yerində deyilsən. Təbii ki, biz bunun hamısını bilirik. Əksər administrasiyadan tutmuş ta aşağı yerlərə ki, hər bir yerə, bələdiyyə sədrlərinə qədər hamısı rüşvətə qurşanmış bir insanda burada dövlət inkişaf edə bilərmi? Çox adamlar, keçən dəfə bizim Aydın müəllim incimişdi mənim sözümdən ki, mən şəxsən tamamən qənaətə gəldim ki, artıq Azərbaycanda dövlət deyilən anlayışı yoxdur. Qardaş, dövlət olsa burada hüquq olar. Azərbaycanda hüquq anlayışı yoxdur, məhv edilib hüquq anlayışı. Hüquq anlayışı hər nazirin, hər biznesmenin özünün elə bil ki, cibindədir, konstitusiyada onun cibindədir, özü bildikləri kimi hərəkət edirlər. Əgər bir anayasası, bir ölkənin, belə deyək, konstitusiyası hər ildə bir dəfə əlifba kitabı buraxılan kimi dəyişdirilib, buraxılırsa, bu dövlət inkişaf edə bilərmi? Mümkün deyil belə bu inkişaf. Və biz bu inkişafı görmürük də hələ.
Sadəcə olaraq bayaq yoldaşlar qeyd elədilər ki, əsas tələb etmək, hüquqi nöqteyi nəzərdən tələb etmək. Qardaş, oturmuşsan hakimiyyətdə, insanlar, xalq səndən tələb eləyir bunu. Və sən bunu əziyyət çəkib, canın ağrısı ilə də belə bu xalqı dolandırmalısan. İstər hüquqi cəhətdən, istər sosial cəhətdən bütün sahələri artıq iflic vəziyyətində olan sahələri ya hərəkətə gətirməlisən, ya hərəkətə gətirə bilmirsənsə, hakimiyyəti təhvil verməlisən. Bunun başqa çıxış yolu yoxdur. Biz yalnız tələb eləyə bilirik bunu. Hüquqi nöqteyi nəzərdən tələb etmək lazımdır. Və bunu da eləyəcəyik inşallah. Və mən ona görə də bütün əhali, insanları, düşünən beyinləri Azərbaycan Xalq Parlamentinə dəstək olmağa, milli müqavimətə dəstək olmağa çağırıram. Başqa cür bizim çıxış yolumuz yoxdur. Və gördüyümüz bayaq sadaladığımız həmin o partiyaların əksəriyyətində bizim rayonlarda dayaq dəstələri, qeyri yerlər var. Və onların da ümumiyyətlə görürəm ki, heç birinin fəaliyyəti qənaət bəxş deyil. Nəinki qənaət bəxş deyil, tamamən fəaliyyətsizdir. Ne eləyək? İndi ortaya bir məsələ qoymaq lazımdır. Bayaqdan dedilər, keçən dəfə də baxdım, müxalif partiyalar yığışdılar, ortaq məxrəcə gələ bilmədilər. Nə istəyirsiniz bəs? Bu xalqı nə cür çıxaraq bir rahatlığa, firavanlığa? Mümkün deyil bunlarda. Yəni bu partiyaların da fəaliyyəti sıfır səviyyəsindədir. Sıfır şkalasından da aşağıdır. Bəs nə edəyik? Gedirik, hər hansısa bir insan dərdini aşağı instansiyalardan nəyinsə problemi düzəlmək üçün aşağı instansiyalardan ta yuxarıya can qalxırlar. Heç birindən bir imdad tapa bilmir. Bəs nə etsin bu insan? Cinayət mi eləsin? Yeri gəlmişkən cinayətdən danışanda bu günlərim Milli Məclisdə bütün cəmiyyətimizin həyat fəaliyyətinə, insanların həyat fəaliyyətinə zidd olan qanunlar qəbul edirlər. Hansı ki, o insanların fəaliyyəti ondan asıldı və onu da pozanda o fəaliyyətlə məşğul olan insanı cərməliyirlər. Mən həqiqətən belə deyək ki, bizim Maliyyə Nazirimiz Samir Şərifov o dövrdə indi səhv eləmirəmsə nazirin mavinidir. O vaxt deyirlər ki, cərmələr, xüsusən biz daha çox Daxili İşlər Nazirliyindən bu cərmələrin neçə yüz milyonunsa onların üzərinə düşür. Təsəvvürlüyün nə qədər cəfəngiyyət bir söz, yəni ağlı normal olan düşüncəsi, normal olan bir insan belə bir ifadəni işlədə bilərmi ki? Yəni cərmələr, deməli belə çıxır ki, Azərbaycan cəmiyyəti hamısı cinayətkardır, yalnız cərmələr ödəməklə məşğuldur. Bu hansı ölkədə, normal ölkədə belə bir şey varmı ki, cərmələr vasitəsilə dövlət büdcəsini doldurmaq və ondan hardasa nəyəsə xərcləmək? 1 milyard dollar nəzərdə tutulub cərimə. 1 milyard dollar. Təsəvvürlüyüm bu. Yəni, burada mahiyyət üzrə mən nəyi işıqlandırmaq istəyirəm? Əsas odur ki, bu cərmələr məhz Azərbaycan xalqına, onların belə həyat fəaliyyətinə təsir edən bir nöqtəyi tərəfləri, onu pozmaq olmaz. Hansı ki, onun fəaliyyəti ondan asıldır. Onu pozsan onu cərməliyirlər. Necə olur? Belə dövlət mi olur? Onda nədən danışırıq? Burada heç bir vaxtı heç kim deməsin ki, dövlət var. Azərbaycanda hüquqi dövlət yoxdur. Əgər hüquq olursa, onda dövlət olacaqdır. Mən məhkəmələrin əksəriyyətində yazıb qoyublar Heydər Əliyevin dahiyana sözləri ki, dövlət iki cəhətdən sarsılır. Cinayətkar cəzasız qalanda, demək, günahsıza cəza tətbiq ediləndə. Hansı ki, bu iki halın ikisi də Azərbaycanda tətbiq olunur. Bugün günahkarlar cəza görmürlər, günahsızlar cəza görürlər. Necə olurlar bu? Bax, belə dövlət olarmı? Dövlət hüququ ilə tanınır. Və ona görə də mən çox xahiş edirəm. Mən dəfələrlə hər yerdə oturub çay süfrəsi arxasında, qeyri stol arxasında söhbət edəndə hamı dövlətdən danışır. Azərbaycanda dövlət iflic vəziyyətindədir. Hüquq olmayan bir yerdə dövlət ola bilməz. Bunu dövlət adlandırmaq olmaz. Bu sadəcə hər hansısa bir qurum tərəfindən idarə olunan bir ölkədir. Burada hüquq yoxdur. Mən Teymur bəy, bu qədər. İnşallah Allahın köməkliyi. Səndən bir şey istədiniz, onu mən tapdım və deyim sizə. Deməli, Azərbaycanın ixrac etdiyi malların sayı illər üzrə dəyişir. Məsələn, 19-cu il yanvar-noyabr aylarında 3033 adda mal ixrac edilmişdir. 2020-ci ilin yanvar-avqust aylarında 2475 adda mal ixrac edilib. Diqqət edirsin, pandemiya dövründə təsir edib artıq.
2021-ci ilin yanvar-oktyabr aylarında 2850 addım mal ixrac edilmişdir. 2024-cü ilin yanvar-iyul aylarında Azərbaycanın ən çox ixrac etdiyi mallar aşağıdakı kimi olmuşdur. Xam neft 10.2 milyard dollarlıq, təbii qaz 7.6 milyard dollarlıq, neft məhsulları, yəni xam neftdən və təbii qazdan başqa neft məhsulları 1,1 milyard dollar, elektrik enerjisi 0,6 milyard dollar, meyvə tərəvəz 0,4 milyard dollar. Belə bir statistikadır. O siz istədiniz, mən də onu tapdım. İcazə verin, indi dəyərli Oktay bəyə söz verək. Ondan sonra Nurəddin bəyə bununla da bugünkü proqramımızı bitirək. Çünki artıq 3-cü saata keçib. 12 saat 10 dəqiqədir buradayıq. ASXP-nin Azərbaycan Xalq Parlamentinin toplantıları qədər demək olar ki, vaxt çəkdi. Olsun, amma hər halda sözümüzü dedik, bəzi insanlarımız cəlb edə bildik bu işlərə, mənə belə cəlb edə bildik və əminəm ki, bizim bu dediklərimizin hamısının bir faydası olacaq. Sadəcə bir məsələni də deyim, bizim müxalif partiyalarımızın qapılarını biz dəfələrlə döymüşük, Süleyman bəy, özü də bilirsiniz, canlı şahidsiniz. Qapıları kilitlərdilər, dedilər, yox, bizim qapımızı döyməyin, biz bu cəmiyyətdən deyilik. Çox xahiş elədik ki, gəlin, oturaq, danışaq, söhbətləşək və nəhayətdə yolun tapdıq. Yolun tapdıq ki, səninlə və onlarla yox, sizlərlə danışmaq lazımmış, millətimizlə danışmaq lazımmış. Biz də o təcrübədən yararlanaraq gəldik millətimizin yanına. Bu Milli Müqavimət Hərəkatını qurduq, ondan sonra Xalq Parlamenti quruldu, bu kanalları işə saldıq və gördük ki, doğrudan da ən böyük partner elə millətin özüymüş. Millətimizlə bərabər bu yolu gedəcək, sağlı olsun. Millətimizin çox dəyərli insanları var, çox dəyərli insanları var və o dəyərli insanların hamısını bir-birinə yaxınlaşdırmaq bizim vəzifənin borcumuzdur. Biz də onlarla bərabər addımlayacaq və birgə gedəcəyik. Oktay bəy, buyurun. Oktay bəy elə həmin o şəxsiyyətlərdən biridir. Nurəddin bəy həmin şəxsiyyətlərdən biridir. Sizlər özünüz, biz millət üçün çox dəyərlisiniz. Heç vaxt öz rolunuzu aşağı bilməyin və heç bir partiya sədrindən də aşağı keyfiyyətdə insanlar deyilsiniz. Hər biriniz. Onlardan qat-qat yüksələr. Çünki niyə? Çünki çıxıb sözünüzü insanlara deyirsiniz, ünsiyyət qurursunuz insanlara. Buyurun Oktay bəy. Xalqımın dəyərli evladları, sizə təşəkkür edirəm. Ona görə təşəkkür edirəm ki, xalqımızın bugünkü düşdüyü tarixi faciəyə biganə qalmırsınız. Siz elə bir zamanda bizim bu xalq parlamentinə deputatlığa namizədliyinizi verirsiniz ki, həmin dövrdə Azərbaycanda kütləvi repressiyalar, işgəncələr, həbslərdir. Təsəvvür edin ki, Qarabağ qazisi dünən Tofiq Yaqublu 9 il azadlıqdan məhrum edildi. 3-cü siyasi məhbus həyatını yaşayır. Rıza Səfərsoy, Qarabağ qazisi, saxta ittihamlarla həbsdədir, səhhəti ağırlaşıb son dərəcədə. Xural TV-nin rəhbəri Əvəz Zeynalının səhhəti ağırlaşıb. 8 gənc xanımımız həbsdədir. Ona görə ki, haqqı, ədaləti dediklərinə görə. Azərbaycan jurnalistlərin həbsinə görə Avropa dövlətləri arasında liderlər qrupundadır. Təsəvvür edin ki, Azərbaycanda 28 jurnalist həbsxanadadır. Mətbuat işçisi nədən? Ona görə ki, onlar haqq sözünü deyir, ədaləti deyir. Lakin Azərbaycan hakimiyyəti bununla kifayətlənmir. Beynəlxalq təşkilatları Azərbaycandan qovub çıxarılır. Əvvəllər ATƏT-in Bakı ofisini Azərbaycandan qovdu, çıxartdı. İndi Beynəlxalq Qızıl Xaç Cəmiyyətini Azərbaycandan qovub çıxardır. Deməli, beynəlxalq medianı, İngiltərənin BBC kanalını Azərbaycandan qovub çıxartdı və tezliklə Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları Komitəsindən çıxma haqqında da qərar verəcəkdir. Məhz əziz mənim həmvətənlərim, deputatlığa namizəd verənlər, sizə təşəkkür edirik. Sadə, təmiz qəlblə bizim bu Azərbaycan Xalq Parlamentinə qoşulmuşsunuz, təbliğ edirsiniz və inandırım sizi ki, Azərbaycan xalqının ümidi və nicat yoludur. Və bizə dinləyən yoldaşlardan da xahiş edirəm, əziz həmvətənlər, bu bizim kanala üzv olun, bəyənin, paylaşın, əhali arasında təbliğat aparın. Dəyərli bəylər qeyd etdi ki, yəni bizim xalqımızın, Azərbaycan xalqının böyük bir inamı var parlamentə. Biz bu parlamenti xalqda inamı yaratmalıyıq və hədəfimiz, yeganə hədəfimiz demokratik sivil yolla hakimiyyəti dəyişməkdir. Əgər hakimiyyəti dəyişə bilməsək, heç nə edə bilməyəcək. Amma o demək deyil ki, biz susacaq.
Əziz həmvətənlər, indi keçək orden məsələsinə qısaca. Sahibə Qafarova, Siyavuz Novruzov Rusiyadan dostluq ordeni aldı. Alsın. Təsəvvür edin ki, Azərbaycan tarixində ilk dəfə olaraq beynəlxalq Nobel mükafatına layiq görüləcək bir adam Qubad İbadoğlu bu günlərin həbs təhlükəsindədir. Onun Azərbaycandan çıxmasına qadağa qoyublar. Bütün dünya Rusiyanın verdiyi orden və medallardan imtina edir. Təsəvvür edin ki, Mimino kinosunun qəhrəmanı Vaxtan Kikabidze Rusiyanın verdiyi ordenden imtina etdi. Ukraynada əhali Rusiyanın verdiyi bütün ordenlərdən nifrət edir. Lakin dəyərli bəylər qeyd etdi, bizimkilər Moskvadan orden, medal almaqla sanki təsdiq edirlər ki, biz sizin sadiq regionda imperiyanın nümayəndələriyik. Əziz həmvətənlər, bir daha sizə təşəkkür edirəm ki, bizim xalq parlamentinə qoşulmusunuz və yerlərdə təbliğat aparırsınız. Mən 9 ildir qürbətdəyəm, Əvəz bəy, Azərbaycan həsrəti ilə yanaşı yaşayıram. Nə vaxtsa Azərbaycana dönsəm, böyük bir arzularımdan biri də Ordubada gəlməkdir. Əbülfəz Elçi bəyin Allahdan rəhmət diləyirik, Kərəki kəndində onun evinin tarixi muzeyə çevrilməsinin gözümlə görmək istəyirəm. Yəqin ki, bu işdə siz Əvəz bəydə, Nurəddin bəydə bizə kömək edərsiniz. Allah bizə o günü göstərsin. Hamınıza təşəkkür edirəm. Təşəkkürlər bəy. Çox sağ olun Oqtay bəy, var olun. Nurəddin bəy, buyurun siz də ürək sözlərinizi deyin. Bizim bu dəyərli namizədlərimizə, onlara uğurlar arzulayaq. Məncə seçki kampaniyasının bitməsinə çox az qalıb, günlər qalıb məncə. Ondan sonra seçkiyə gediləcəkdir. Onun üçün də uğurlar arzulayıram. Mən özüm uğurlar arzulayıram. Sizlərin də o gözəl sözlərini eşitmək istəyərdik. Buyurun Nurəddin bəy. Təşəkkürlər. Mən də bir daha namizədlərin hamısına uğurlar arzulayıram. İnanıram ki, onlar da bizim kimi millət vəkili seçilib, burada parlamentdə öz sözlərini deyəcəklər və üzümü Sədərək, Şərur, Kəngərli, Babək, Şahbuz, Zulfa, Ordubad, Naxçıvan şəhərinin bütün sakinlərinə müraciət edirəm ki, Muxtar Respublikanın ərazisində gəlin, qoşulun Azərbaycan Xalq Parlamentinə. Görün, sıravi bir müəllimi millət vəkili eləmək, Azərbaycan Xalq Parlamentinin Muxtar Respublika üzrə səlahiyyətli nümayəndəsi səlahiyyəti vermək çox böyük bir şeydir, çox böyük fəxirdir. Mən sizləri dəvət edirəm, gəlin qoşulun və buradan bütün Muxtar Respublikanın ərazisində yaşayan insanların, hüququ pozulan insanların hamısına müraciət edirəm. Dövlət orqanlarında, hüquq mühafizə orqanlarında nə çətinliklərimiz varsa, birbaşa müraciət eləməklə sizə yardımcı olmaq imkanımız var və buyurun, müraciət eləyin, sizlərlə bərabər hər bir dövlət orqanının qapısını döyməyə şəxsən mən hazıram və əlimdən gələn köməyi sizə edəcəm. Uğurlar, təşəkkürlər, bir daha Teymur bəy sizə, Qurban bəyə, Namizəd bəyə, Ərastun bəyə, kimin bu işdə Oqtay bəyə nə qədər əziyyəti varsa millət üçün halal eləsinlər və bu əziz gündə bir daha həm Ramazan bayramı qarşıdan gəlir, Novruz bayramı qarşıdan gəlir, o bayram münasibəti ilə təbrik edirəm, bağrıma basıram və inanıram ki, bizim Azərbaycanımızda örnək olası o 7 ləbin keçirilən Novruz bayramını Ordubadda bütün Azərbaycana arzulayıram və sürfələrimizi o gözəl neymətlərlə bəzənilməsini Ulu Tanrıdan diləyirəm və inşallah elə də həll olar. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, var olun. Dəyərli dostlar, mən də bir də uğurlar arzulayıram. Var olun, dəyərli Nurəddin bəy, Oqtay bəy, siz də gəldiniz, bu işdə yardımcı oldunuz və gözəl sözləriniz dediniz. Sağ olun, dəyərli izləyicilərimiz, sizə təşəkkür edirik və izləyicidən seçiciyə çevrilmənizi istəyirik. Bu müddətdə siz seçici olun ki, bu dəyərli qardaşlarımızı bir daha izləyə bilək. Var olun, sağ olun. Növbəti görüşə qədər hələlik. Sağ olun. Sağ olun. Gecəniz xeyir olsun. Sağ olun. Gecəniz xeyir. Sağ olun. Gecəniz